Dikkat! Gördüğün bu işare disclaimer'dı. Eğer sen bunu görürsen, demeli haberdarsın. Ona göre de çok da şey eleme. Akşamınız xeyir olsun, əziz tamaşaçılar. Yine de biz Çənə Podcastında sizin karşınızdayıq. Bəli, ilk sual ola bilər ki, nəyə görə mən maska asam bu günləri? Çünkü bugün elə bir qonaq çağırmışıq ki, o mənim yerimə maska geyinib. Bəli, rapper maskası. Və budur, bugünkü qonaqlarımız Samir təqdim elə zəhmət olmasa. Bugünkü qonaqlarımız Naton'la Mehdi Sadiqdir. Salam uşaqlar, necəsiniz? Salam əleyküm, xoş gəlmisiniz. Naton, səni axırıncı dəfə 13 yaşımda görmüşəm. Çox dəyişmisən. Olar bura. Bilmirəm nədən dəyişmisən, amma dəyişmisən. Böyüyü be bura. Böyüyü, heç o böyük olub heçsinə. O vaxtı yadımda ki, bir nəfər tapılmışdı Samir. Gəlmişim, mən Natonu tanıyıram. Deyim, hardan tanırsın? Deyir, əcəmdə 30 dənə döner yiyib. Olur belə söhbət? Olmuyor. Sen fuflosan sen qaqaşın fuflosan 27 dənə yiyib. Mənim gözümdə 30-a çatmayıb, 30-u qardaşın rekordunu hələ vura bilməyiblər. 2 dənə yemişəm. Dalbadal. Mənim rekordum. 2 dənə mən dietada yiyirdim. Hələ mənə dietə yazmışlar ki, olmaz 2 dənə yiyirdim. 2 dənəsi mən yiyirəm. Soruşa bilərsiniz ki, nəyə görə o boyda. Niyə bu boyda ya? Naton ümumiyyətlə mən belə az yiyir, oradan az yiyir. Prosta sinyamızdan az yiyir, da Mehdi. Sinyamızdan çıxır gəlir, bizim yanımızda normal yiyir. Ki bəs şalan yanda utanıram şotazada belə. Belə normal yiyir. Yəni ki o bilyardla söhbətini danışaram. Amma mən beynimi xarab eləmə, yəni mən bilirəm. Çox şey bilirəm. Maksimum az hərəkəti var, çox belə. Mümkün olmadıqca. Yəni lazım deyilsə o hərəkət eləmir. O biraz belə, amma belə... O bir deyə, sən niyə rap deyirsən? Cələ belədir, hə? Xoş gəlmişsin, uşaqlar. Xoş gördük. Yəni ki, bu studiyanın pulunu yar-yar elədiyimiz üçün ilk dəfə təşəkkürümüzü verdik, hə? Gladiator. Gladiator, media. Çox gözəl. O trek çıxdı. Çıxdı, hə, biraz dəyişdi, çıxdı da. Niyə dəyişdi, Natan? Çünki onda partnerum fərqli idi, hə? Amma biz yazdığımız daha yaxşı idi, hə? Yox. Hə. Sən kişiliyə də. Məsələn, bu yaxınlarda mən Gladiator bir dənə trekin adı nə idi? Hansı trekin? O, şeydə belə, Gladiator. Hə, Gladiator treki var idi, biz Natonla... Partner kim idi? Gözdə ona çatacağım. Gladiator treki var idi, pik yazmışdıq, pik sad, Natonla belə bir sənə studiyada yazdıq, sonra mən getdim ki, Naton, bu sənə də bırak pakta yaşda. Bir dəqiq, sənlə Naton treki yazmışsın, hala pik olursa, ne olur? Burak, mən az yazmışdım, mən az yazmışdım, da çoxsun Naton yazmışdım. Ha, çıxdım üstünə 3 ildən sonra trek, baxıram ki, trek təmiz başqadır da, biti başqa, verslər başqa. Nəyə görə? Dedim də, bura... Partnör başqa bildim də... Aslıxan idi partnör? Yox, Aslıxan söhbəti yox idi hələ. Prosta mənə maraqlıdır ki, nəyə görə bit dəyişdi, bir. Ola fikir dəyişdi, sənə gördük ki, sənlə yazdın trek o deyil də. Sən eşitmişdin, atıb, sən yerdə qarşısın, sən mənim tərəfimdəsən, yoxsa onun tərəfindəsən. Mən ortadayım, bura. Ha, yaxşı. Bura, komandamız var idi. 100 bək yığmışdı biti. Yəni təmiz başqa bir şey elədi, çıxartdıq yəni. Yəni sən bəyənərək çıxartdın, yoxsa məcburiyyət dəyənək ki, yəni 100 bək yaxşı çıxsın. Pul qazanmalı idim zaten. Nə qədər qazandın qladiatordan, bir dənə dala çəkin? Həmin qladiator trekindən 1000 manat. Yəni orada nə? Mən niyə 500 manat? Mən 500 manat. Mən 3 il əvvəl ödəmişdim də mən o pulu. Yaxşı yandım. Yaxşı. Bu da bilir. Bu da mənim qırıqlarımı bilir. Sən elə sualını mən burada bir dənə çay içim. Xoş gəlmisiniz. Yəni vaxt başladı yəni. Çox gözəldir, pozitiv başlamışıq. Əla, əla. Qardaşın olan yerdə başqa cür ola bilməz. Vaxt ilə başqa cür olmur. Əslində bu serialımız çıxanda səs serialı. Birinci sualım o idi ki, niyə görə səs serialı? Sonra mən açıq deyim, yəni adına görə yoxsa ümumiyyətlə? Yox, adına görə. Dedim ki, niyə görə dar ağacı yox, niyə görə səsdir? Çünki hər bir seriyada bir kimsə özünü asırdı da. Demək olar ki, hər seriyada 3 seriyada 100% hər adam özünü kimsə özünü asırdı. Axırda da özü Metsaid paylaşmışdı o asmaq videosunu. O oje növbəti seriyada. 15 dəqiqə 8, baxdığımıza biz 5 saat çəkirik. Hə, onu paylaşmışdı, onu da gördüm hə. Yəni əziyyəti göstərdi ki, nə əziyyət nə oldu. Okay. Bir əziyyət yox idi. Mən baxdım kamera. Yaxşı da, yaxşı, yaxşı. Okay. Və mən bildim, orada nöqtələr mənim yadıma şey qabağıma çıxdı. Nöqtə niyə nöqtədir? Düzdür, mən demirəm ki, mən özüm bunu başa düşdüm. Çünki dərinə çox getmədim. Amma SOS kimi başa düşdüm birinci onu. Aha. Sonra Refinish'in şeyinə baxdım mən və o da eyni fikirdə oldu. Hə, düz analiz edir ki, o da pik pik pik. Özlər yazıb bu evləri, Rahimdən bu dinə də qardaşım. Mən inanmıram ki, Rahimdən. Və belə deyim sizə, mən o şey tez razılar. Ha, bunu güldürməyə nə var sənə? Bu veriş partladı be sənə. Nə deyirəm gülür bir şit qulu da. Benim qardaşım olandan sonra. Padeli qulu da, evet. Padeli qulu da. Bu nə bir sən nələr yaşadın sənə. Evil Records'u da. Yo, mən Evil'da yox idim. Mən orada sonra gəldim. Vaxt sevir amma öldürməyi. Şeydə gəldim da.
MC Bas yığdı bizə. Çox kədərli olsa da biz bir yerə MC Bas yığdı. Stopuş gözü. Mən Naxtan gəlib orada burada deyirdi ki, bax o svotkanı mən öyrətmişəm. Elə olmuyor bura. Mənə də elə deyir. Elə olub prosto gedirsən. Niyə hər yerdə bunu deyirsən? Mən hər yerdə deməmişəm, amma elə Kamil deyildi. Bura Kamil də prosto indi Naxtan da pisdir. Naxtan Kamil hansı Kamil? Şeyde tatu çakçı. Oğuz Kamil. Sorry. Hansı Kamil? Kamil direm Hansı Kamil. Tatu gitti. Anonsu. Hansı Kamil. Oğuz Kamil. Yo yo bu anonsu. Bu uca gelir bırak. Anonsu geçir bırak. Bu uca gelir burada. Kaydak seri abi. Okey. Stop stop. Mən niyə gedirəm? Mən o həmin birinci 3 serialı, mən bunu, yəni ümumiyyətlə özüm baxdım, çıxanda serial baxırdım. Mənə maraqlıdır. Yo yo, mənə maraqlıdır. Həmişə nəsə Azərbaycan kinematoqrafı, Azərbaycan nəmi repi, hər şey olsun. Kimsə nəsə buraxır. Pis də olsa, yaxşı da olsa mən baxmalıyam ki buna və bir özümdə nəsə deməsən, nəsə yazmasan belə bir özümdə bir fikir formalaşdırım. Amma bu eləmir, bilirəm. Amma amma bu verilişə hazırlanarkən, yəni mən bütün seriala baxdım. Birinci seriyadan tutmuş, hamısına sonra baxdım. Düzdür, mən yazırdı ki, bu nə quruzdur mənə yaşamırsan qardaşım. 3 seriyanı mən baxandan sonra o nəsə belə şey elədim ki, dalışa baxmadım. Amma indi hazırlaşırdım. İndi deyirəm niyə görə. Hazırlaşırdım. Zuloy deyə yazdım. Yəni hazırlaşırdım və hamısına baxdım. Və belə deyirəm ki, belə bir qərara gəldim ki, yəni hər şeyi nəzərə alsaq, hər şeyi nəzərə alsaq YouTube üçün çəkilən serial okeydir. Yəni okeydir. Mən özüm bilirəm, özüm bu düz serial çəkmirəm, amma yəni çəkiliş zədələri bilir ki, buna quruzlardır, sponsor olmayanda, olmayanda, cibdən xərclər falan, hər şey və sizdə olan həvəs, sizin komanda olan həvəs bu əlbəttə ki, respektdir. Yo, açığı bizim birinci seriyadan sponsorlarımız var. Gördüm o sponsorları. Posta yani bizdə niyə yoxdur onlar? Yo, yo. O sponsor sizə 200 min, yo, sadəcə o sponsor sizə 200 min pul verdi. Ha, ümumi ha. Onda serial çox pisdir bu arada. Yox, dəqiq xərcdə axı, xərcdə. Bilirəm, bilirəm, bilirəm. Söhbət ondan getmir də. Mən nəyə gətirirəm? Prosta serialın ən böyük ümumiyyətlə serialda siz hansı referensləri yəqin götürmüsünüz? Ssenari müəllifi kimdir? Mən. Ssenari müəllifi sənsən. Çox pis. Yox. Ssenari müəllifi əslində ssenari yaxşı idi və ssenaridə böyük bir referenslər var idi. Mən 2 dənə referens tutdum ssenaridə. Birinci referens Qazaxstanlıların şəkər serialı. İkinci referens isə rus dilində bu 13 как было? Друзья Оша. Не, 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 не. Ölümün onun səbəbi. Ha, ölümün onun səbəbi. Ay sağ. Bax o referensləri gördüm mən. Mən açığı bunu deyim də, təmiz fırlatmışam hamısını, sizə belə deyirəm. Bir dənə belə bir söz var, deyir ki, əgər bir nəfərdən oğruysansa, oğrusan, amma 5 nəfərdən oğruysansa, sən yaradıcısan. Yes. O elə dostum. Bu serialın açığı mən ölümün onun səbəbini oturdum, baxdım. Elə logline-ını oxumuşdum, maraqlı gəlmişdi. Bir qız intihar edir və arxasına səslər qoyur. Oturdum bir sezon baxdım. Sonra dedim ki, mən bu logline-dan daha yaxşı ssenari yazaram. Çünki ölümün onun səbəbinə yox yazmışam məncə indi. Həqiqətən özünə çıxması var da yəni. Sən xahiş edirəm girişmə. Girişmə. Proyekt bizim proyektdir, qardaş. Bizim yox onun. Yox elə bir yerdə işlədim. Yaxşı. Ona görə həm də şəkər serialından da siz deyirsiniz. Şəkər serialında prosa ümumiyyətlə zaklatka mövzusunu götürüb, narkotik mövzusunu götürüb. O da bir mövzu olaraq belədir. Amma mənim hekayəmin içində baş verən bütün situasiyalar hamısı o iki serialdan da çox fərqlidir. O razıyam. Mən ona görə dedim ki, sən fırlatma da, sən ümumiyyətlə bu dövrdə orijinal iş görə bilməzsən. Razıyam. Razısan? Qaz, niyə görə razıyam? Tam olaraq orijinal heç nə götürmək olmaz. Ümumiyyətlə heç kim orijinal heç nə götürmür. Mənim əsas fikrim nədir? Orijinal eləməməli, onsuz da eləyə bilməyəcəyik. Yəni onsuz da məsəl üçün ssenari kitablarını oxuyanlar bilir də. Yəni 10-dan 11-ci janrı yaratmaq mümkün deyil. Yox, orijinal məsəl üçün film var. Bilmirəm baxmısınız, baxmamısınız. Skandinaviya bir dənə kinosu var, dəhşətcək. Nədir? Dörd bucaq kinosu. Aha. Bu kino yayımlanmadı. Bu kino mənim kimi, yəni kinomanlar üçün yaradıblar və bu kino Emmy-də və deyəsən səhv eləməmsə, yox. İkinci əl olaraq. İkinci əl olaraq Emmy-də və Emmy-də satılırdı. Görürsən, demək kimi oturanlar. Mən adamsız, hər cüncar podcastda. Və Golden Palm almışdı o həmin o film və çox əla filmdir. Tövsiyə edirəm, baxın. Serial deyil, kinodur. Yəni, biraz art house kinodur və bu həqiqətən orijinal bir filmdir. Yəni, orijinal yaratmaq olur. Tamam, bax, burada məsələ, burada zaten bölünür. Biraz art house olmur da, olanda ya art house olur, yaxud da ki art house komersiv bir film olur. Filmin də içində fərqli janrlara bölünür. Hə, art house olaraq təbii ki, bilmirəm var nümunəsi yox, mən ona inanmıram.
Art House serialı olsun. Çünkü yani oturup seriala belə səfirləmsə var. Bəlkə də var. Sən can mənim. O Tarkov'un arxa küçələrində o belə şey. Yox, mən biləcəm. Amma bilirsən o seriala baxdım. Orda 3-cü dəqiqəsi elə bil oradan qazılmışdır. Siz kommersiya çəkməyirsiniz və bunu düzgün edir. Çünki kommersiyadan pul qazanmaq lazımdır. Və okey. Onsuz da bizdə yəni kommersiya güclü deyil ki, kimsə getsin art house çəksin. Birincisi güclü kommersiya çəkmək lazımdır. Kinematoqrafı yaratmaq lazımdır. Və bu kinematoqrafdan sonra hansı art house haqqında biz düşünə bilərik ümumiyyətlə. Mən bəzi bizdə bəzi camar rejissorlar var idi. Düz adları bilmirəm. Emil Quliyev. Yox. Onları görmüşəm də. Emil Quliyev də eyni referans. True Detective çəkib. Yəni Emil Quliyev, Tahir İzbəy hamısı oradan götürülüb, posta Azərbaycan versiyası çəkiblər. Bu serial var idi, ictimaiyyətə gedirdi. Adı nə idi? Əqrəb mövsümü. Əla serialdır, amma yenə də bu True Detective-dir. Yəni amma yenə Azərbaycanda olmağı yaxşıdır da, yox. Yaxşıdır, ona gedirəm. Orijinal Azərbaycanda orijinallıq axtarmıram mən. Səs yoxsa Əqrəb mövsümü? Aha. Qəşəng. Alqışlar gəlmirəm. Ne? Hansı cəhətdən cavablayacağam? Yox, fərqli deyən ki, çıxmasın. Çünki iki cavab. Buyur. Yəni öz aralarında nə qarşılaşır? Yox. Gəl belə deyim də, ümumiyyətlə mən kiçik serialdır. Qulaq, qulaq. Kiçik serialdır, kiçik YouTube-da gedir. Orada da əmişmək var, burada da var. Burada başqa şey. Əqrəb mövsümü. Fakt var da qardaşım. Qulaq da Əqrəb mövsümü ümumiyyətlə tam belə TV-də də gedirdi. Tam belədir. Mən ümumiyyətlə ora baxmışam. O mənim yalan danışmır. Soram deməyin də niyə öpüşmə qoyursunuz da? Belə bax. Bəli. Sağ olsun da. Mən baxanıyam. Baxanıdır. Belə şeylərə baxanıyam. Allah özü məni sənə deyirdi. Mən onlardan küsmüşəm, məni çağırmadılar deyir. Mən də bu rolu mən oynamadım. Qardaşım bir sən nəyini? Qardaşım sənə kompüter. Yox, mən belə deyim də, Əqrəb mövsümü ümumiyyətlə yəni bir X seriyadan niyə görə mən tutdu? Çünki çəkiliş metodikası və stilistikası mənə xoşuma gələndir. Rənglər falan, yəni o rənglər mənə tutdu və hardasa mən True Detective serialının böyük bir fanatıyam. Yəni mən o kino dəfələrlə o seriala dəfələrlə baxmışam. Yeganə seriallardan biridir ki, yəni onun 2 dəfə, 3 dəfə mən ona baxmışam. True Detective. Qəşəng serial. Və orada mən belə bir çıxmasın, yəni biraz light-ovu idi, yəni light var şeydə, çox zərif gedir. Yəni səni reallığa yəni atmır deyə və çox rahatlıqla baxılır. Amma bu bir də şeydə əlavə etmək lazımdır, çünki bu Emil Quliyevin ilk proyekti deyil. Sizdə isə bu serial səfirləməsi ilk proyekti. Serial olaraq. Yox, sizdə qısa metrajlı kinolar var idi. Skeçlər var idi, kinolar var idi. O başqa şeydir, amma kino çəkmək, Emil Quliyev artıq pərdə çəkmişdi, hansı səhvlər eləmişdi və o səhvlərdən sonra yavaş-yavaş düzəltmişdi. Və bu serialları mən müqayisə edə bilmirəm. Niyə ki? Çünki burada ilk dəfə böyük bir iş görən komanda var və artıq 5-ci ya 6-cı böyük iş görən o birisi komanda var. Sravniyə onun. Ona görə sravniyə getmir. Yox, fərqli fikrin, fərqli. Yox, yox, fərqli fikrin. Gələn nəsə sadəcə bəs var. Sadəcə bir nöqsə. Mən onu da fikir. Allah nə buna baxıb, nə ona baxıb. Prosta danışırdı. Mən çıxara baxmışam, Murat. Mənə ləzzət eləyir. Mən kim ki nə deyir, sizə qarşı qərat eləyir. Mənə ləzzət eləyir bizə qarşı. Vaxşı da yəni mənə ləzzət eləyir yəni ki, Murat. Çox bomba seriyadır. Biz açıqda yaxşı kommentari görürük, yaxşı bir nəticə görürük. Konsert eləyib. Bomba ciblər də tutursunuz kədərə. Commercial baxımından zordur. Commercial baxımından demək ki, müəyyən insanları sevir. Özünüzə qəbul etməyin, özünüzə qəbul etməyin. Amma Azərbaycanda, Azərbaycanın yəni orta statistik Rasim kinosu Rasim, o deyil. Orta statistik. Yox, orta statistik Rasimi götürsə, yəni burada üzəri də partladı, damla da partladı. Onlar da deyə bilərlər ki, biz bomba musiqi eləyirik. Onu qoya bir kənara. Kommersiyanı tamam. Qoyuram bir kənara. Sizin yo, seri... yo, bu əlaqələndirmə düzgün deyil. Niyə görə düzgün deyil? Bitirməyini gözlədim. Yaxşı, mən də açıq. Mən ona gedirəm. Niyə görə? Mən sizin serialınızda, sizin serialınızda yeganə xoşuma gəlməyən şeylər birisi nə olub? Detallar. Narkotik detalları. Qəşəng. Orada Aysel adlı personaj bir tüstüdən özündən gedir. O hardan banzay çəkir də yəni. Har göstərməmisiniz. Bu bir. Göstərmək lazım. Yox, yox. Aysel bilmirsən. O kinoda o getmir. O kinoda o getmir. Mən bilmirəm. Onu görə mən belə göstərdim. Yox. O getmir. Kinoda sən gərək göstərəsən hansı narkotiklər, hansı vasitələr. Sən patıdan orada danışırdın, amma orada patı cəmi bir dəfə. Yox, sən desən ki, patı falan, şəhərdə patı falan. Amma o kino şəfirləmiş orada cəmi bir dəfə var idi orada patı söhbəti. Kimsə patı çəkirdi. Birinci sezonda mən bunu tam bilmirəm, yanlış çıxardırmam. Yox, belə düşün də. Zaten 7 seriya var. Aha. İnsanların hazırda baxdığı 7 seriya var. Aha. 7 seriya içində burada həm alış-veriş məsələsinə. Sırf biz məsəl üçün sən bayaq da şəkərlə əlaqələndirdin. Okay. Şəkərdə sırf filmi onun üstünə qurmuşdular. O heç də mən ona görə deyim. Mən məsəl üçün açıq deyim, mən şəkərin ssenarisini zəif görürəm. Oh. Çünki ümumiyyətlə süjet xətti tam düzgün qurulmamış süjet xəttidir mənə görə şəkərdə və ilk sezon müəyyən bir 6 bölüm çox darıxdırıcı gəlir.
Şəkərin maraqlı sən olan tərəfi. Sən Rus dilinə baxmısan, biraz başa düşməmisən ona görə bəlkə də. Yox. Rus dilinə bilirsən sərfaz? Daha bilirəm. Başqa salam yox. Nə deyir, Rus razılaşdı. Və şəkərdəki sadəcə yaxşı olan şey narkotik istifadəsindən sonraki o auranı hansısa bir film dili ilə çatdırmışlar insanlara. Aa, orada maraqlı operator işi var idi. Maraqlı yoxu mükəmməl. Orada sən bilirsən də onun rejissoru klipmeykerdir. Yes, yes. Və əslində serialı da belə çəkmişdi, amma bilmirəm bu məsəl insanlar necə düşünür, amma mən bir tamaşaçı kimi baxanda, tamaşaçı gözü ilə baxanda arxa-arxaya 5 seriyə baxırsan, amma 5 dənə klipə baxmış kimi olursan. Rənglər dəyişir, effektlər dəyişir. Sırf bütün filmin yükünü bunun üstünə yıxmışlar. Amma uyğun dəyişir də. Hə? Uyğun dəyişir axı. Hə, tamam. Bu nə filmin dəyişir, qurda, nə dəyişir? Uyğun dəyişir. Uyğun dəyişir nə deməkdir? Amma seriyaya uyğun rənglər gəlir. Bu film öz-özlüyündə maraqlıdır o tərəfi ilə, narkotik istifadəsi tərəfi ilə. Amma mənim yazdığım hekayədə baş rolda narkotik deyil. Narkotik də bu hekayənin içində bir part. Yo. Yəni mən bir baxan kimi deyir, baş rolda narkotikdir. İkinci baş rol səsdir. Çünki narkotik səbəb olub. Bu səsin yazılmasında narkotik səbəb olub. Siz 7 bölüm belə baxmısınız da, indi 8-ci bölümdə baxacaqsan ki, yox. Mən baxdığımı deyirəm də. Mən söhbət baxdım. Mən ona görə Natona dedim ki, mən bütün seriyalı tutub baxdım hamısına. Ki mən oturum burdan deməyim ki, hə yox, bizimkilər çəkib heç nədir. Təbii mən ki, heç vaxt belə yanaşmıram. Səbəblərdən biridir bizim qarşı durduğumuz tərəflərdən də biridir. Bunu bu tərəfini göstərmək, amma serialda bir dənə şey yoxdur da. Baxın, bütün nə pox olursa, hamısı narkotika görə olur. Onu göstərib getmir. Amma əsas qəhrəman narkotika görə ölür axı. Yox, əsas qəhrəman özü nasib ölür. Sən 3-ə qədər baxmısan, bura 7 dənə. Yox. Əsas qəhrəman. Birinci yaşadığı belə stres, ən böyük stres o narkotikdən sonra baş verdi. Siz özünüz onu göstərdiniz axı. O partiyaya gəlir. Nəsə çəkir və özünə uyur və ondan sonra o flashback olayla flashback edir. Tamam da o sənin gördüyün hələ böyük bir puzzle-ın bir iki parçası, üç parçasıdır. Yəni bu hələ serialdır deyə davam edir. Biz də burada açıb spoiler verə bilmirik. Mən razıyam. Mən gördüyümü deyirəm. Gördüyün aşağı. İkincisi, o narkotikləri göstərirsinizsə, bu detallar olmalıdır. Məsələn, sənin barı qrolun. Düzdür, mən Rəfin işinə niyə görə baxdım? Çünki təkrarlamayım. O orada bəzi şeyləri dedi və o sənin ümumi olan obrazları bir tutaraq, yəni orada bir canlandırdı ki, bəzi eyni şeylər edirsən. Amma mən sırf o serialda sənin Barıqa obrazın emosional, sən professional aktyor deyirsən, bunu əlbəttə ki, mən nəzərə alıram da bir izləyici kimi. Yox, professional yox. Sən başqa səbəbdə qardaşım. Orada bəzi momentlər var ki, yəni bunu etmək üçün gələn məktəb keçirsən, gələn nəsə eləyəsən ki, bu modeldə. Onu mən də anlayıram. Mən anlayıram bunu ki, yəni Mehdi Sadiq özü çəkir künün, bu normaldır. Özü çəkir, bizdə xoşlayırlar da. Özü çəkirsə niyə öz baş roldasan? Özüm çəkmişəm, özüm deyirəm. Sən heç kim deyə bilməz. Kim bunu eləyə bilsə, mən həmişə bunu deyirəm. Belə bir həmişə haçan harda demisən bundan qabaq ya? Yəni öz aramızda müzakirələr olanda belə də kimsə yaxınlaşıb, özü də bir tənqidlə yaxınlaşıb deyə bilər də, özünə niyə bomba rol yazırsan zat. Deyən olur ha, yəni. Səncə o bomba oldu? Yox, mən üçün elə deyil. Bu çox pis oldu. Ən mənfi obraz sənsən. Başına gəlməyəndə qalmayıb adamın. Amma bu elə görünürsə, yəni bu niyə də yazmayım? Yox, hani mən yəni bu əslində bu fikirdəyəm ki, yəni mən həm oynaya bilərəm, həm yaza bilərəm, həm bu gün bunu çəkə bilərəmsə. Yox, buna pretenziya ümumiyyətlə yoxdur. Vəziyyətim mən çəkim. Sadiq, mənim şəxsən buna pretenziya ümumiyyətlə yoxdur. Mən dediyim kimi, əgər misal üçün yox, hamısı bilir. Mənim pretenziyam bir dənə yaxşı video kinobloger var, Bad Comedian. O misal üçün həmişə deyir ki, əgər hansısa film dövlət büdcəsindən ayrılmayıb o filə və o dövlət büdcəsinin sayəsində çəkilməyibsə, mən o filmə heç nə şey deyə bilmərəm. Deyə bilərəm ki, bu pis filmdir, bu, amma niyə çəkmişsiniz, niyə belə eləmişsiniz, mən deyə bilmərəm. Çünki bu mənim cibimdən gedən pullar deyil. Sən özün çəkirsən, sizin komandanız var, özünüz oturdu, özünüz çəkdir. Sən baş rol oyna, nə bilim, səndən uzaq, sən qadın rolunu oyna. Nə istəyirsən elə, bu sənin filmindir. Sadəcə mən deyirəm ki, ikinci detal, sevgi hekayəsi. Yəni çox tez baş tutdu. Aha. Və çox məntiqsiz baş tutdu. Damar da Samir, sən başa düşmürsən axı qardaşım. Bilirəm, kommersiya hər şey bilirəm. Amma onu da biraz əgər siz serial çəkirsinizsə onu bir balaca uzatmaq olardı. Mən bilirəm, siz birinci seriyada qız özünü asır, seriya qutarır,
bu fişkadır. Mən özüm buna görə ikinci seriyə baxmağa başladım. Yəni mənə də bu fişka tutdu. Amma yenə də bir kinematoqraf tərəfindən baxanda, yəni bu çox tez bir sevgi seriyasıdır. Sevgi seriyasında yəni ssenarisində heç nə yoxdur ki, niyə görəsən bu qıza aşiq oldun. Okey, sən göstərirsən ki, orada sənin anavın təsviri gəldi, sən oxşatdın qızı ana. Amma aranızda Husnim, sən sevdiyin qızı anava oxşayır. Qız sən niyə sevir? Atasına oxşayır. Birinci atasının oxşar var da faktor. Qızın atasından zəhləsi gedir. Mən baxmamışam, yalan deyirəm. Mən özüm atam. Valeh bilmədən çox elmi bir zarafat elədi. Çox möhtəşəmdir yəni. 22-25. Bu burada heç kim əslində Aysel'in Bəxtiyarı sevdiyini görmür. Mən belə bir şey deməmişəm, orada da heç kim demir. Bu qız zaten bu oğlanı sevseydi özünü öldürməzdi. Yaşamaq üçün bir səbəb olardı. Amma faktiki heç vecinə də olmayıb. Qızın əsas vecinə olan şey onun öləndən sonra qisasının alınmağıdır. Onu hardan tapmışsınız? Şey Bermuddan götürürlər. Yox, Bermudda da ondan yaxşıdır bura. Çox gözəl. Onu yəqin ki Musiqiyə kim baxırdı sizə? Bizdə musiqilərin, yəni serialın 90% musiqilərinin bəstəkarı Kamrodur. Kim? Kamro Music. Kamro Music. Çox istedadlı qardaşımızdır Kamro. Və o bir 10%-lik bir hissə var ki, onu misal üçün internetdən hansısa satılan pulu proqramlardan hansı mahnılar alırsan lisensiyası ilə bir yerdə. Ondan istifadə eləmədi, elə promo. Yox, hələ ondan istifadə eləmişik. Bu da bir seçimdir. Ola bilər ki, sən çox belə elektronik musiqi sevirsən, o qədər detallı hər şey getmək istəyirsən, amma yəni biz bir serialın üstündə elə bu qədər detallı işləyirik, 6 aydan bir çıxardırıq da. Çünki o hələ səviyyədə Azərbaycanda bu işi görəcək adamlar yoxdur. Görəcək adamlardan əlavə bu bazar yoxdur. Bazar yoxdur deyə bunun üçün ən bəlkə də yaxşı məbləğdə pul alanlardan biri bizik. Amma yəni bu işin içində olan hamı bilir ki 200 min manat 8 seriya üçün. Qəşəy puldur. Niyə çıxır? Yox, heç nə. Ha, yox, deyən. Bəs sən mən dediyimdə əvvəldə deyim ki, böyük pullar verməyim. 8 seri 200 manat heç nədir? 200 manat yox, 200 manat bizim yox, mən də açıq heç nədir o bura. Ona görə onlar çəkdiyi seriyalar 200 manat normal. Ona görə mən dediyim ki, əvvəldəki, yəni o qədər. Amma şey də deyil də, bu mən bundan ucundan bilsən necə? 200 min şey də deyil, yəni konfet kağızı da deyil. Razıyam. Ha, amma sənin qədər misal düşünür ki, bunun altına gedəcək texno musiqiyə sırf bu işi bilən adam gəlməlidir. Falan. Naton, o gəlsin, o bunu Naton mənə patspoliya verdi də. Naton özü mənə dedi ki, yox, mən əvvəldən başladım dedim ki, mən başa düşürəm büdcəli serialdır, büdcət elə böyük deyil. Naton dedi ki, yox, 200 min verirlər. Mən bildim hər seri 200 min pul veriblər. 200 mini yığmışıq. Mən elə bilirəm ki, hər seriyə 200 min. Hər seriyə brat olsa biz yəni mən serialdan danışıram. Sən desən ki 200 min, mən dedim hər seriyə 200 min. Ona görə mən üstünüzə gəlirəm. Belə zordur brat. Mən bu söhbəti sənlə başlamadım. Söhbət yəni texno musiqinin nəyə görə belə olduğuna görə söhbət. Bu məncə sən bu zövq məsələsidir. Sən deyirsən ki, məsəl üçün dialoqların altında o çox pisdir. O texno çox pisdir. O texno elə bir yola verə bilərsi. Kim onu veribsə, o YouTube-da valla bütün serialın çok fonunda çok pis gördüm. YouTube'dan 1000'den yaxşı texno var. Elə Boiler Room'un şeyini sayfasına girin götürür. Bütün serialın fonunda ola bilər hansısa texno musiqisi sənə zövqünə uyğun gəlməsin. Mənim zövqümə texno musiqiyə qulaq asırsan? Yox. Ən qulaqlı musiqi hansıdır? Rap. Yox, ümumi belə bir çox, hər janra qulaşam, yəni, amma texnoyu doğrudan belə də eşitmişəm. Heç vaxt gedməm sən texno tusovkalara. Bir dəfə gedmişəm, amma da ssenari yazacağam deyə bir dəfə gedmişəm. Sadəcə çox bəyənmədin. Yox. Sadəcə mən demirəm ki, mənim xoşum. Mən deyirəm ki, bu texno boom moment üçün düşərli deyil, yəni uyğunlaşmırlar. Bunu məncə belə deyək də, bu qədər radikal fikir bildirmək ümumiyyətlə düzgün deyil. Niyə görə mən? Çünki sən öz fonundan yanaşırsan ki, bu belə olmamalıdır. Məsəl üçün amma Əkbər bura girir, fikirləşir ki, o belə olmalıdır. Əkbərə olar. Hərdən bir epi podkastımız adı. YouTube-a yaz hərdən bir epi çıxacaq. Amma bu bilirsən necə, mən də ümumi düşüncədə belə yanaşa bilərəm ki, məsələyə. Yəni bu zövq məsələsidir də. Təbii ki, onun ora qoyan ya məsəl üçün montajçıdır, ya rejissordur bunun qərarını verən. Onlar bunu öz zövqlərinə görə. Amma mən bilməməzliyi bunu görürəm. Hə? Bunu bilməməzliyi görürəm mən. Bəli, mən. Bax sən necə dedin ki, mən narkotikdim, biz bilmirik o necə olur, ona görə belə göstərdik. O demədi, mən dedim. Sən dedin.
O da o söhbətdir. Mən niyə gedirəm? Mən o demək deyil ki, mən texnonu bəyənirəm, bəyənmirəm. Misal üçün Natun, sən bilmirəm, baxırsan videonu, baxmırsan. Natun hərdən bir yəqin ki, baxırdı, bilir nədir. Mən lirik rapini heç bəyənmirəm. Ümumiyyətlə mən hesab edirəm ki, bu olmamalıdır. Amma sizin filmlə ümumiyyətlə sənin bütün yanaşmaların radikaldır. Yəni 100%. Radikal nə deməkdir? Bir dəqiqə. Radikal yəni kəskindir də, bütün olmamalıdır. Belə olmamalıdır. Bu yox. Amma sizin axır ki bir nəfər düz söz dedi. Yəni belə yanaşma işi, belə veriliş aparmazlar kimisini. Olsun desinlər, desinlər. Zordur. Yazırlar, mindir. Mən o kommentləri nə bu paylaşıram. Paylaşıram görsünlər ki, yəni məndə o şey yoxdur. Niyə gedirəm? Mən bu lirik rapi bəyənməsəm də, necə doğru deyilsə, sənin də yanaşman doğru deyil. Doğru deyil. Azad fikirdir. Yəni mən azad sən bu mənim fikrimə görə sən dəyişmirsən. Yox, mən bir dənə sual qutarım da. Bax məsələn mən yox. Mən lirik rapini bəyənməsəm belə, amma sizin o birinci seriyada olan soundtrack aha. Filmə baxanda pik. Təşəkkür edirəm. Təşəkkürlər. Ayrıca mən bunu dinləsəydim, bax mən bundan nəyə gətirirəm bu söhbəti. Ayrıca mən dinləsəydim deyəndə ki, okey də yaxşı lirik rapdir. Amma bu track bu filmə çox yaraşdı. Hansı track? Bax səncə nədən? Səncə nədən? Bura çox pik trackdir. Niyə elə deyirsən? Mən deyirəm, mən liriki, mən onu deyəndə lirik rapi bəyənməsən belə. Eşidirsən Samir? Bura qədər düz danışırdın. Eşidirsən? Mən qulaq asmırsan. Mən qulaq asıram. Mən çox yaxşı qulaq asıram. Ümumiyyətlə Natonun karyerası baxımından məndən çox Natonun karyerasına yanan adam yoxdur sırf musiqi tərəfdən. Ən yaxşı rəkidir. Yəni ki, mən dajı Pərviz də bu şeydə biz həmişə Natonu zəncirləmişik ayağından ki, bu çərçivədən çıxmayasan sən. Sən flow eləməlisən, sən expert parod eləməlisən, sən pastor parod eləməlisən. Heç bu çərçivədən buraxmamışam. Bədə də danış da bunları. Bu səhərdən nə otumsan? Biz ayrılandan sonra çərçivədən çıxandan sonra birinci trekidir ki Natonun. Mən qulaşdım ki Burad, cicdallah biz imişik. Bu qaqaş bunu normal edir də, səncə nədən mən qulaqsıram ki, 7 okay milyonu, 7 milyonu. Promoyu axıdıram da bu maniyyə ki, hə də bu odur. Bir de şey hoşuma geldi, o Lilith girir kadra, sən başlayırsan, o da sən tek var. Bir dənə, bir dənə orada sən oxuyursan, boğazımı cırırsan, bir dənə o, bir dənə çağıra bilmirdin mi mənə oxusun? Alovlandım, kül olaraq yandım. Yo, zilə qalxırsan, zilə. İkinci bəndə sən zilə qalxırsan. Əzim, əmin ol ki, onu mən canlı rahat oxuya bilirəm və ilk mahnıdır ki, mən konsertdə canlı o mahnı hər zaman sən onu banyar çox oxuya bilirsən, sən orada öz bacardığını göstərirsən. Amma orada daha yaxşı bir mühənnini götürsəydi, misal üçün oxuya biləcək, oturaq başa Ayaz babayın məsələsi. Mən sənə deyərdim ki, yəni məncə düzgün şeydə oxumuşam ki, bugün 5 milyon istəyir. Sən bilirsən, sən bilirsən ki, 8-i lazım deyil, yəni 5 qanəyir. Sən bilirsən ki, Natun Muğam məktəbini qutarıb. Oxusun, burad. Ha, yəni Prus seribiridir. Burad, mən sizi zarafət edir. Qutarmısam da, ha? Hamı deyirəm, ha? Yəni, mən dediyini deyirəm. Mən bir sualım var. Maraqlı. Sən qutardın söhbəti. Ha, danış. Mən qayıdacam. Mən sualım sadiq qayda, çünki Natunla bütün sualları bilirəm. Sadiq, mənə elə gəlir ki, sənin nəsə belə pasterlə aranda belə soyuqluq var. Çünki mən girdim şeyə baxdım, yazdım ki, paster Mehdi Sadiq. Bir dənə şey çıxdı, Həsən ağanın bir verişi, orada nəsə cırışmısınız. Mən prosta başa düşmədim ki, orada sırf obrazdaymışsan, yoxsa doğrudan ciddi sənə belə toxundu ki, onun səni tanımadığı, ya falan belə ki, nəsə biraz elə bir soyuqluq hiss elədim. Yəni mən ola bilər dinləyici kimi səhv edirəm. Ona görə sənə bu sualı verirəm ki, yəni doğrudan belə şey var mı? Yox, açığı o verişə qədər Pərvizlə belə bir tanışlığım yox idi. Mən Pərvizi 10-cu sinifdən qulaq asmışam. Bu gün də qulaq asıram. Amma belə şəxsi bir tanışlığım yox idi. Həmin veriliş çəkiləcək gün biz gəldik, normal salamlaşdıq falan. Görüşdük, danışdıq. Necə sən burad falan. Sonra verilişin başlamasına az qalmış gəldi ki, "Bura sizin axırını çəkdiyiniz serialın adı nə idi?" belə. Dedim, "Adəm Vəli Lütfə." Xətmə nə idi? Çişmə. Yo, nə xətmə nə idi? Yo, xətmə başqa şey idi. Hə, nədir? Sağ ol. Ona gətirdim. Hə, mən maraqlıdım. Gör sən tutmursan. Mən tuta bilmirəm. Bu özlü gücünə tutur. Qalıq şeybə düşsün. Tuta bilsəydim kirayə. Və belə bir şey alındı ki, çıxan kimi bizə zarafatla söz atdı. Nə atdı? Zarafatdan söz atdı. Adəm və Elin belə şey. Ha, yəni seriala sataşdıq. Ha, fəhə. Mən də arada veriş gedə-gedə zarafatlaşdıq. Bütün o olan prosesə də zarafat kimi yanaşıram. Amma mən zarafat deyəndə, ciddi danışanda, mən özüm kimiyəm. Yəni
Rek başqa adam sənin söhbətində olmasın. Mən həmişə onu deyirəm. Yəni rek başqa, real həyat başqa. Rek başqa. Cəbrə. Cavabsan. Bir dəqiqə istəyirəm. Tanış, tanış biraz. Ya, bu mənim üçün demişdi, məsəl. Necə dedin Allah, necə dedin? Bu on, plus 10 min baxış. Hype'a göre adam neler eləmir. Neler eləmir hype'a göre. Buyur, Sadiq, buyur. Üzü üstürəm lan. Belə bir şey oldu, o zarafatla, hansı formada zarafatla davrandı. Mən də heç bir, nə o gün, nə ondan sonra da, nə yani ondan qabaq, heç bir pis bir şeyim yoxdu. Sən yani prosto orada bir dənə söz dedin, sən də qutar mən deyəcəm. Sadəcə bir dənə, mən bilmirdim o an, misal üçün, Pərviz zarafat eləyən anda mən bilmirdim. O, zarafatla mı bunu yanaşır mənə? Mən zarafatla yanaşırdım, amma onu beynimdə analiz edib bitirə bilmədim ki, zarafatla mı yanaşır, yoxsa burada bir qeyri-səmimi bir söhbət mi? Aysa. Ona görə bunun davamında, hətta bir soram ara oldu və işte çıxdı bari siqeyi çəkdi. Kim verdi siqeyi? Səndə siqeyi yoxsa ondaydı? Hamı siqeyi çəkirdi. Hamı siqeyi vardı, o vacib məqamda. Hələ siqeytindən bir dənə yandırdı. Biz, yandıran da hər ənin özündəydi də. Yəni. Deyəsən o da elə idi. Və belə söhbət bu şey gəldi ki, incimirsiniz, yox şey, o meyxana bağlasıdırlar, biz gəldik şey yapmaq. Meydan başqa, çöl başqa. Belə bu formada da davam yani edəcək. Yəni sən indiyə kimi, mən onu deyirəm, sən indiyə kimi biz... nəsə Pərvizə nəsə inciliyim var. İnciliyim yox. İnciliyim. Bir dəvə deyəndə, sən aparmaq istəyən gəl otur. Hə, yaxş. Xasiyyət olub doğrudan inciyən insan deyirəm. Bir nəfərdən küsmüşəm də yəqin ki bu həyatım. Kim? Onun da sən cavabın. Bir uşaqlıq dostum. Adın dinə nə olar? Adı Kənandır. Kənan. Bu günləri mən special çənə podkastında səni Mehdi Sadiq ilə barışdırmaq istəyirəm. Pis adam deyil. Vallah serialları o döyürsə də özü pis adam deyil. Rapi vabşəm o döyürsə özü pis adam deyil. Yəni mən onu bəyənirəm. Bravo. Kənan. Yaz ona barış. Vali. Kənan. Ha, buyur. Bu o janrda veriliş deyilim. Ha, yox, mən üzr istəyirəm. Onda qafa açılır arxada. Belə yəni verilişimizin bu... janrı bildi. Ha, mən bilmirdim indi. Kim şey biz nə veriliş aparırıq? Adi belə bu nöqtəyi nəzərdən baxaq. Mən kimdənsə doğrudan da belə bir pis niyyətim olsa kiməsə qarşı ya qəlbimdə ya fikrimdə polisə də verərəm, məhkəməyə də gedərəm, udaram 3 min zəhmət. Burada əsli xansı. Əsli xansı, yox əsli xan deyirəm, mən Natan xətrinə deyirəm. Yəni yanaşma olaraq burada bu sualı sən verəndə mən ona o an cavab verərəm ki, bu belədir, belədir. Amma doğrudan da belə başa düşmürəm, mən bu insandan inciməliyəm, yoxsa inciməməliyəm. Onu özüm mən hər şey... çox yaxşı tanımıram deyə. Bilmirəm, belə bir xarakterdə adamdır bəlkə. Amma mənə elə gəlir ki, o adam səndən inciyib. O səndən inciyib. Bilmirəm nəyə görə, amma mənə elə gəlir ki, səndən inciyib. Məncə incimədə, niyə incisin, o da zarafatla söz atdı bəlkə mənə. Bəlkə də Natona görə inciyib səndən. Çünki Naton da onun kadrı kimi bir adamdır. Başa düşürsən, o inciyir ki, məsələn, mən Natonu belə görürdüm, amma Naton getdi, başqa adam oldu, başqa adam oldu, bəlkə o tərəfdən inciyib. Ha, o uca, o başqa bir şeydir, o mən neyə bilərəm axı onu. Podcastımızın baş sponsoru etiketkasız su qabıdır. Mehdi, Sadiq, sən ümumiyyətlə cavanlıqda falan belə rap zadvanlan var idi. Ha. Yəni ki, ümumiyyətlə rapə qulaq asırdın mı, ya rap demək həvəsin var idi mi ki, riski birdən ki, burad, mən rap deyirəm. Riski birdən yox, bir dəqiqə, yəni sən Sadiq şəhər qardaşım. Sən nəyə çağırmısınız daha bu kişinin bura? Qardaşım, o sigar rap ona sonra, onu deyin mən. Belə səhərdə oturub istəyir, bu da istəyir, daha bir onu saxlamışıq, bu... Hər sözə girər, bir dəqiqə diyan diyanır ya. Ha, yo yo. Prosto mən sənə sual verirəm ki, maraqlıdır da. Mən onun haqqında indi Samir də bilməsən, mən onunla yəni ki, ömrümün yarısını işləmişəm də. O haqqında bilirəm. Sən haqqında yəni ki, birinci dəfədir, maksimum ikinci dəfədir üz-üzə gəlirik. Mən maraqlıdır ki, birdən bir riski baxıram ki, mənim ən yaxın dostum hansısa Vayner ilə çıxıb rep deyir. Mən maraqlıdır ki, Vayner deyir, üzr istəyirəm. Hansısa bir aktyor, ssenarist, hansısa bir 8 milyonluq serialın aktyoru çıxır rep deyir ki, bəs bunun o biri tərəfi nə olub? Yəni sən cavanlıqdan repə qulaq asmısanmı, rep həvəsin olub, yoxsa birdən-birə Naton, hə, Naton yoxdur. Uzatma da, trekun olub sənin Natondan qabaq. Natondan qabaq da elə Naton olub, yəni o... Onda heç Naton deyildi, ton idi. Açığı necə olub, məni Natonca sərətləndirib, necə? Var onda elə şeylər. Hə, var. Mən yazmışam da,
Amma belə bir professional bir zapsim olmamışdı. Və dinləmişəm də həmişə də bu günə kimi də dinləyirəm. Mənim maraqlıdır Azərbaycan rapində. Ən sevdiyin Azərbaycan reperi kimdir? Qaraqan. Qaraqan? Yaz comment yazmışdı. Heç söhbət belə. Comment yazmışdı da ustad zat mən görmüşəm və bu məcrada bəyəndiyim formada özüm də nəsə yazırdım, qaralayırdım. Biz Naton bizim verilişə gəlmişdi, sonra mən onun studiyasına qonaq getdim. Bir dənə nəsə göstərdim. Yəni demək olar ki, ondan sonra mən məcbur elədim ki, gir kabinkaya, bunu eləyək, bu olsun falan. Buna da hətrivə dəymir. Bu səndən sonra rəf eləməyə başladı. Girmişəm Spotify-a baxırsan, iqtisadi partladır bura. Sən Spotify-da 25 min baxışdı. Niyə onu da 60 min? Belə deyim, biz birinci növbədə eyni ortaq şəkildə layihələr edirik və eyni statistika ikimizə də paylanır. Okey, ola bilər ki, belə fikirləşirsən ki, bəs niyə ona şey elədin, qaz verdin? Bəs deyirəm ki, sən mənim postuma çox maraqlı. Mən girdim, mən bilmirdim açığı. Mən girdim, baxdım Spotify-a. Mehdi Sadiq'in profilinde. Ben başka bilmiyordum sende orada profil vardı. Öyle bilirdim sen Natal'ın profilinden paylaşırsan. Yo Mehdi Sadiq'den profil. Baktım Mehdi Sadiq her track 660 bin, 670 bin, 680 bin. Ben pul satmıyor abi. Kardeşim bu nedir? Sonra girelim Natal'a bakıyorum. 20 bin, 30 bin. Yazık. Yazık. Rapçi, yazık rapçi. Ben buna göre bəzi, mən həmişə demişəm ki, bloggerdir, aktyor kim istəyir rap eləyə bilər. Bu heç kim, hər kəsin öz şəxsi işidir. Heç kim qarışa bilmir. Amma kimsə rap eləsin. Yox, kimsə qarışa o rap eləyir. Brat, necə istəyir? Çox mən arxasında dururam yani. Çox. Sən gözün yaxşı rap eləyirsən, kimsən. Kimsən arxasında durasan. Brat, mən ölkədə tanıdığım ən yaxşı rap eləyirəm. Ölkədə tanıdığında başa düşür rap qrupunda heç kim prezident olmaq eləmir ona. Rap qrupu çox da belə yəni vecim almıram. Bir dəqiqə, bir dəqiqə sən söyləmə. Aha. Rap qrupunu vecinə almırsan, Natan. Niyə ki? Sənin ilk uğurun, ilk sərənin rap qrupundan çıxıb, niyə onları priznavat eləmirsən? Eləmirəm. Niyə ki? Mən, biri mən, sən ilk addımlarımı mənlə başlamışsan, mənə də priznavat eləmirsən. Və sənlə olsaydım, yenə də acından öldürdüm. Niyə ki? Mən acından ölürəm, qardaşım, buna bax, kurasan. Mən olmuşam da bu. Nə olsun? Zato! Zato var! Zato var! Məncə yox. Yəni ki, istəmərsən mənim kimi rap demək? Məncə indi də zor iş görürəm musiqi ilə məşğul. Əvvəlki repdən söhbət gedir. İndiki okey. Mən sənin indiki uğuruna da zada da zarafat bir yana. Mən bu dəqiqə Azərbaycan repi ilə bağlı bir yaradıcılıq düşünmürəm. Niyə ki? Sənin axı bu məşhur eləyib. Niyə bunu unudursan? Çünki indiki gələcək hədəfləri məqsədlərini. Yenə də sən onda keçmişimi unudursan da qardaşım. Yox, keçmişimdən dərs alıb təcrübələnib. Yox, elə deyil axı. Brat, onda biz elə çıxır ki, atdığım gələcəkdəki atacağım. Mən bütün addımlarım düz olub brat. Yəni o bəs o yaxşı. Əgər sən bütün addımın düz olubsa, rep addımın düz olubsa, niyə keçmiş bir danırsan onda? Keçmişimi danmadım. Dedim ki, onlardan təcrübə qazanıb bu yəni günlər. Yəni də sən indi rep eləmirsən. Ay bala, sən özün rep deyirsən. İndi sən qarışma. Yox. İndi sən qarışma. Mən haqsızlığa dözənmirəm. Sən rep demərsən indi. İstəmərsən Game Clash kimi rep trekin çıxsın. Mənim hal-hazırda bir dənə trekim var və Distrektdir, başdan axıra, yəni... Kimə distir? Bunu deyə bilmərəm. Niyə ki deyə bilmirsən? Yani. Qorxursan deməli. Deməli, Azərbaycanla bağlı deyilsən. Deyil. Türkiyə ilə bağlıdır. İnşallah, baxar. Türkiyədə kimə dis atılsan, Türkiyədə kimlə problemin var ki? Hype-ını özünə saxlayıb da, sənə vermək istəmir. Yox, bildim, qardaşım. Sən necədir? Bu rap aləmi elədi ki, burada deməlisən. Demədinsə, uca sən başqa adamsan. Yox, sənin Türkiyədə kimdən problemin var? Heç kimdən problem yoxdur, biz özünə hype yaradır. Bir proyekt var, inşallah yaxın zamanlarda bunu... Yəni sən hansısa Türk rapində dis atmışsan? Soundtrackdir, belə deyim. Türk rapində dis atmışsan? Bu çıxanda görərsiniz. Rabi, o proyektdə işinləmiş belə bir şey bilir. Biz buna məlumat öcəməliyik. Yox, dis karakterli. Sən deyirsən, sən dis atmışsan. Qoymadı, soundtrack var. Bir layihə var, layihənin soundtrackidir. Və soundtrackdə demək olar ki, bir çox rapperlərin adları çəkilir və yaşadıqları hadisələr. Mənim adım çəkilir. Azərbaycanla bağlı yoxdur işte. Ha, Türk rapiyle. Türk dilinde olacak. Belə adamlarca qardaş. Ha, Türk dilinde olacak. Naton, sən... Yəqin ki, Türkiyə atırsa da Türkiyə. Sami, çox üzr istəyirəm, məndən 3 yaş balcısan. Səncə Azərbaycan rapi yoxsa Türk rapi? Türk rapi. Bu səs səhvi. Yox, mən bir şey deyim. Heç nə deyə bilərsən. Söz yazarlığı baxımından da yeri gələndə, bəzi musiqi formasına baxanda, mən Azərbaycan rapperlərini çox üstün sayıram. 100%. Çünki yəni, bizim musiqi də, şeiriyyat da bizim öz qanımızda, canımızda olan bir şeydir. Prosta nəyinsə oxşatması olmaq əvəzində nəsə özümüz... Kim nəyəsə oxşadır? Nəyə deyirsən, mən başa düşmədim. Ümumilikdə də Azərbaycan... Kim pasteri nəyə oxşadır? Sən niyə pasteri? Yox, mən oğlumda bıraqdım. Azərbaycan rapində tək pasteri deyil, başqa rap eləyəm. Yox, mən tək pasteri deməzdim əslində. Tək pasteri deyir ki, ümumiyyətlə... Kimdir, bıraq? Bir nəfər deyir ki, bu babı qardaşın Türk rapindən fırladır.
Mən də deyim ki, hər bratım düz yani deyirsən. Yəni tək-tük rəfidən yox da, yəni fərqi yoxdur Rus rəfidi. Ay bax, sən bilirsən yaxşı. Sən burada məsələ hansısa söz və yaxud hansısa sample deyil, ümumi olaraq rap məntiqini başa düşürəm, Amerikada yaranıb, oradan götürmək lazımdır. Amma yəni necə ki Hollywooda başqa yerdə çəkilən Hollywood filmi lazım deyil, çünki onsuz da özləri çəkilirlər. Eləcə də bütün dünyaya da Amerikan vari rapi satmaq ağırsın. Kim eləyir də? Yaxşı, gəl. Biz Azərbaycan rapində, hətta elə treklər var içi daxil olmaqla, biz hamımız neyinsə oxşatmasını götürüb eləməyə çalışırıq. Sadiq. Bizim treklərdə çox azdır. Bizim treklərdə əsasən biz çalışırıq muğam üstündə quraq. Və yaxud Azərbaycan milli hansı çalarlarını istifadə edəyək və tutulan tərəfi də o olur, ha, yəni sənə deyim. İndi bir sənə söz deyim də, Sadiq. İlk olaraq demək olar ki, Azərbaycanda, yəni kimsə Türk rapini və Azərbaycan rapini müqayisə edirsə, mən həmişə deyirəm ki, industriya faktoru var. Təbii ki, industriya yoxdur deyə Türk rapi bizə bizdən qabaqdadır. Bizdən yaddan çıxmışdır. Hə, Azərbaycan rapi. Mən onu deyənmirəm, deyə deyənmədim. Azərbaycan rapi arxadadır. Amma mən deyirəm ki, məsələn, Türk rapi kimisə göstər, industriyaya görə. Mən deyirəm ki, məndən Türkiyədə ekspert kimi savadlı rapi göstərin, mən sizə deyirəm ki, Türk rapi məndən qabaqdadır. Şəhriyar, mən səni sevirəm. Mən də sevirəm. Gəl bizim proqramımıza. Sən də dinən, nə olar? Mən də sevirəm, mən də sevirəm. Hamı sevirəm. Yəni, Şəhriyar, o zadım. Sən deyirsən ki, nəsə özümüz qataq. Mən görürəm. Bizdə özümüz qataq söz deyəndə... Məsələn, türkülər bunu eləyir, ha? Türkülər... Pis eləyirlər də. Pis eləyirlər. Hə, Cabra. Çox kopya eləyirlər. Türkülər çox kopya eləyirlər. Türkülərin bir dənə maraqlı tərəfi bilirsən, nədir? Bir şey götürürlər, kopya eləyirlər, amma kopya elədikləri şeyin içində türk elementləri atırlar. Bir sonra mər yerdə gəlib səni vura bilsinlər ki, bizimdir. Daha başa düşdün necə? Biz atmırıq ki. Biz bunu istəyirik ki, elə o tərzdə. Kim istəyir? Heç kim istəyir. Yeni nəsil, Travis Scott-un fanatları, nə filan yeni nəsli çıxsa çıxmaq şərti ilə. Yəni Notonun nəsli, Vaxonun nəsli, məsələn götür Pastor, Expert-i götürək, daha götürək Qaraqan, götürək Ayri, o daha şeydə köhnə nəsil. Sonra kimlər var idi bizdə? Nə bilim, Okaberi götürək. Yəni onlar, sən orada Amerikanı... Sən indi sadaladığın insanlar da bunlar haqqında oturub rap haqqında müzakirə edəməkdir. Türklərdə elədir. Bu adamlar sən Azərbaycanda saydın ən yaxşı, yəni ən belə... Ən yaxşı rapper Türkiyədə. Onlarla ısrar nə eləyirik də? Yox, mən zaten bu... Sağ ol, öpürəm qardaşım. Öpürəm biraz. Sağ olun. Ən yaxşı gözləyirəm də sağ ol. Yəni... Sırf bu müzakirənin yeni nəsil üzərindən getdiyini düşünürəm. Çünki yeni nəsil də eyni şey eləyir də bu. Hədə onlar da gedib götürürlər. Yo, mən Əlizadə rəpilə bağlı bir şey deyə bilərəm ki, Türk rapindəki yeni nəsil hal-hazırda onların rapini çox bərbat şəkildə təmizləyir. Çox, mən də bəyənmirəm. Buna görə də köhnə old school rapperlər çalışırlar nəsə eləsinə. Sansargil məsəl üçün, o köhnədirsə. Olurdu təpəsizdilər də, brad. Bizim rapdən qabaq qoyanda elə treki var ki, orada double rhyme-lara baxıram. Hər cümlənin Şəhriyarcının altındakı... fiti var idi, yadındadır. Çi kimi Pərizin adi nəqarəti bütün treki öldürmüşdü. Telefonu ve Ay so, bir dənə qaqaş sansar, sən bilmirəm, sənin xəbərin var yox. Dörd dəfə versiyonu dəyişdi. Şimdi bir dənə o nəqarətə görə ki, mən bu nəqarətə uyğun vers yazmalıyam. Brad, onlar bizdən veçin aşağı olurlar. Mən sənə yazılıq baxımda məsələ... Ekspertlər ona görə deyirdi ki, hamı bizdən aşağıdır, düz deyirdi. Düz deyirdi. Onlar bizdən hamız aşağıdır. Sadəcə biz də oradan da... Bir dənə tablet qalan zaten bununla gəlir. Tablet valeriyan var sizdə. Yazısı tərəfdən razıyam sənə. Söz yazı. Nədə bəs dalaq alırıq? Bizim ədəbiyyatımız çox böyüdür. Mən o söz deyə bilmərəm. İndustriya da, industriya. Ancaq odur, brad, başqa işdir. Yəni, bazara görə dalaq alırıq. Sadəcə bir şey deyirəm, orada bir layihə eləmək və layihə üçün xırda bir dənə sponsor danışırsan, atıram adını çəkmək bir ikisidir. Sadəcə introda bir dənə loqonun bu sunar sözünü deməyə görə 1 milyon TL pul verir. Bizim pulun 61 min pul verir. İndi təkcə bir dənə layihə və ilk başlayan startapda olan bir layihə üçün misal çəkirəm ki, bu rəqəmdir, bir sponsor. Və oradakı bilet sayı və digər şey gəlirlərə baxanda biz orada misal çəkirəm. Atıram, konsert eləsək, Azərbaycan rapperlərini aparaq, bir çox bomba reklamını deyilək, konsert eləsək, hər bir rapper cibinə 30 min qoyub rahat gələ biləcək. Rahat. Amma yəni, demək istədiyim şey odur ki, nə bunun üçün heç kəs cəhd eləməyib. Cəhd eləyən insanı da heç belə umursamayıb, ciddi almayıb, belə çox şey eləməyiblər. Hissi deyil, belə. Kimi? Hissi demirsən? Hissi? Hə. Biraz ha ola bilər emosiyon. Qəşən atam. O başqa şey deyir, siz başqa. O deyir ki, mən hissi deyirsən. Qoy elə deyim ki, hissi deyirsən. Aləm dəyib bir-birinə. O deyir.
Yo, karma istəmirəm geri dönməsə də oxuyur. Hiss gəlmədi bizə də. Gəlməsin. Brat, niyə hiss gəlmir? Sən yaxşısan da aram. Xahiş edirəm bir dənə kamera edən şey hiss bizim podkasta gəlsin. Çox xahiş edirəm. Abratski. Mən işinə qarışan varam. Röya, Naton deyir ki bizim podkasta gəlməyə ağzından da. Mən biləm Mete gəl baxır da onun bu işlərə. Oy, ona görə gəlmirdi orada. Elə də bundan başda. Nə oldu yəni? Nəsə podkast. Və mən səndə razıyam. Sən düzgün vurğuladın ki, yəni sadə bir startap başlayırsan və böyük pullar. Çünki yenə mən bayaq dediyim söz industriya. 60-cı dəfədir bir şey bu sözü bura. Və bu hər bir dünyanın hər bir yerindədir. Baxırsan baxışlara məsəl üçün Amerikan repinə. Yəni qaqaş prosta YouTube-da yaşayır. Prosta da baxışdan baxsan 50 min baxış var. Gülsən Instagram'a hər gün konsertdədir bu insan. Bu Türkiyədə də elədir. Elədir də. Ona görə ola istədiyi, onlar oca kommersiyaya qaçmırlar. Orada oca independent label-lar yaranır. Və məsəl üçün Joy Badaş götür. Joy Badaş deyir, mən niyə Columbia Records-dan işləməliyəm? Mən niyə? Mən öz label-im var. Mənə 500 min nəfər qulaq asır, mənə bəsdir. Məsələn 500 min nəfər daimi sənə qulaq asır. Bu şutka deyil burada. Yəni bu bir trek deyil. Bu 500 min nəfər sənə qulaq asır. Sən əlbəttə ki istədiyin şey eləyərsən. Hə, alırsan. Məsəl üçün son dönəmlər mən onu belə tanımışam. Yəqin ki o axırıncı treklərindən sonra şey olub. Kimin treklərindən? İtaliyada nə qədər reperi var? Ya mən ona gətirirəm ki sözüm. Bu təzə çıxıblar. İndi o ümumi dünyada bəlkə də o qədər izlənmirlər, amma tanınırlar. Əlbəttə. Amma konsertlərdə partladılar. Çünki lokal. Məsələ də burdadır ki, bu Türkiyədə label-lar var ki, sırf artistlərlə müqavilələr bağlayırlar. Onların ən azından Türkiyədə nəm 20 dənə şəhərində turnu təşkil edirlər. Əlbəttə. 5 illik kontrakt bağlayır. Əlbəttə, əlbəttə, əlbəttə. İndi mən bir neçə ildir ki biz gedib gəlirik, 1-2 işlə bağlı. Ya doğru bu işlərlə maraqlanırıq. Mən bilirəm, kontrakt falanca bu işlər deyil. Sadəcə demək istədiyimin şey kökü budur ki, bu günləri yəni Türk repi nəyə görə Türk repi deyirəm? Çünki ora girib o bazar üçün nəsə eləyib və Azərbaycandan gedən bir ekip nəsə eləsə, Azərbaycandan bir körpü yaratmış olacaq. Razıyam. Bizim məsələmiz ay mən gedim, mən partladım deyil. Razıyam, razıyam. Bu gün Türkiyə üçün trek yazmağımın səbəbi Naton partladı Türkiyədə deyil. Nədir bəs? Mənim məqsədim Azərbaycandakı reperləri, layiq olan reperləri Türkiyə bazarında birinci turla çıxarmaq. Kimdir layiq olan? Yenə can yandırır. Belə də kimdir layiq olan? Say. Allah yaxşıdır. Mən sənə deyərdim ki, mən bilmirəm rəbi, heç olmasa bu bizim ortaq yəni biz ortaq olaraq, yəni fərq yoxdur, düşüncələrimiz eynidir. Zaten planlamamızda da bu şeyləri düşünürük. Biz sinaps olaraq, yəni biz sinaps yox, yəni biz sinaps. Onlar sinaps olaraq. Yəni bir Azərbaycanda doğrudan da xaricdə yəni musiqi göstərmək istəsə, konsert göstərmək istəsə, o mədəniyyəti göstərmək istəsə, faktiki olaraq gördüyümüz qədərilə hal-hazırda ölkədə ən yaxşı təmsil edə biləcək nümunəvi label ancaq sinapsdır. Yes. Elədir bəli. Yəni mən hal-hazırda onu görürəm, başqa birisini görmürəm. Bəs ekspert? Yəni, ekspert indi yoxdur. Bir dəqiqə yəni sən tək işləyir, mən bilən komandası yoxdur geniş. Tək işləyirlər. Məncə tək. Qaraqan ustad yazmısınız çivizdə. İkimiz də ustad yazmışıq çünki ustaddır. Yəni məsələ onda deyil. Ay bolsun. Başqa çöldə başqa şey deyir. Başqa şey deyir. Natonu çöldə deyirdi ki, ustad ekspertdir. Ustad çünki ekspert. Ustadlardan biri də ekspert. O kabərdir. Yox, Naton dediyim sənədir. Sən desən ki, kimlərdir, kimlər? O söhbət deyil. O dediyordu ki, biz bir körpü yaradaq ki, sabah misal üçün hansısa trek Azərbaycanda partladsa, türklər öz biləcəklər ki, Azərbaycandan bir nəfər oca olub. Və nə ki partladma və o bazara girib rahat festivallara çıxdı. Səncə anlayacaq Sami? Səncə nədən treklə anlayacaq o? Səncə treklərlə alınır. Bəli, əlbəttə nədir o? Treklə, kliplə, maksimum. Sən bizi bir şeydə səhv salırsan. Nədən? Biz treklərlə təmsil eləməyə getmirik. Biz bir production olaraq Azərbaycan production körpü yaratmaq. Hansı production? Biz production. Biz grup production olaraq. Hə, yaxşı, gəlib serial göstərirsən, Türkiyə ilə. İnşallah bir il sonra danışarıq. Bir il sonra. Bu spoiler vermək olar, yoxsa yox? Nə ilə bağlı? Bu serialın Türkiyəyə falan. Türk dublajı da elədilər, Samir. Bilmem, gördüm, görmədin. Bunlar o serialı Türkçünə dublaj elədilər. Zordu, zordu. Zordu. Dur, spoiler. O zordu da, insanlar çıxmaq istəyirlər, deyil mi? Heç sonra, bırak. Heç sonra. Mən səni belə tanımamışam, Samir. Bizim açığı bu addımımızdan sonra çox maraqlı təkliflər gəldi. Elə hal-hazırda onları dəyərləndirməyə çalışırıq. Okay. Ona görə biz YouTube-dakı son bölümümüz, çünki aha, sponsorlar vardı, müqavilələr vardı və doğrudan da ilk 8 bölümü biz həm də bir sezon kimi təsəvvür edirdik.
Bunu bitirip davamında inşallah o teklifleri değerlendirmeye çalışacağım. Yani plan var da konkret olarak. Planlar da var, teklifler de var. Görüşler de var. Neyse yani. Demek için çok tezdi. Ona göre bir şey diyebilmirik ama çok maraqlı şey. Yo, bu yaxşı olar aslında, yaxşı olar. Ve bu tek misal için rapten değil de mesela. Ümumiyyətlə körpü yaratmak istiyorsunuz. Buradan ora bir körpü olmalıdır. Okay. Çünkü siz fikir verseniz aslında Türkiye rapi de son 5-7 il arasında çok popülerlaşdı. Hem seviye olarak aşağı düştü ama popülerlik olarak da çok daha. Ezel Murda zaten söhbəti okey, mən razıyam sənə. Ve burada açığı bloggerlerin özünün böyle bir təsiri oldu. Hansı ki bu büyük bir komersif bir kütləyə çıxartdı rap musiqisini. Veya da kimlərəsə bu track, bu tipli şeylere qulaq asmaqda maraq yarattı. Her hansı bir formada bunu elədi. Oldu. Yani bunu özleri, rap ellerin özleri dediği. Müptezel albomun bloggerlerin edersi var. Müptezel albomun. Ezel'in en büyük partlama sebeplerinden biri de yani bu. Bu dövlətlə olan problemleriydi. Ha, dövlətlə olan problemleriydi. Öz istedadıydı. Plus da ki, misal üçün, adamın etrafından baxanda, misal üçün, Bəkcan kimi bir dostu var idi, hansı ki çox məşhurdur Türkiyədə. Bəkcan Güvən. Bəkcan çox gözəl. Mən Müptəzəli Bəkcandan tez tanıdım da. Bildim, sən Müptəzəli tanısan. Ümumiyyətlə, Türkiyənin özü belə, yəni, hansısa, gecələr trəki ilə tanıdım, davamda tutulmağı ilə tanıdım. Razıyam, ne bloggerlərin böyük bir təsiri var, bloggerlər yaxşı bir şey. Biz Azərbaycanda bir ara belə bir şey yaratdılar ümumiyyətlə. Hə, hə, mən də onu deyəcəkdim. Bunlar bir-birlərindən zəhləsi gedir, sanki savaşırlar. Sonra məlum oldu ki, heç bu belə deyil. Dostlar, qardaşlar. Sonra kim bloggerlərlə dostluq elədi, bundan nəsə yararlanıb, bir söz atıb bir şey eləməyə çalışdılar. Sonra da gedib bu adamlara mahnı yazdılar, onu elədilər. Mən həmişə demişəm ki, bloggerlərdən. Bu dəqiqə mən sənə öz məsələn rep qrupundan deyirəm. Hansısa bir reperə yaxınlaşdıran ki, mən sənə 1000 manat pul verirəm. Mənə bir dənə mahnı yaz, deyəcək ki, bloqerdən yaxşı reper yoxdur. Mən bunu qəbul edirəm. Çünki rep yox, hər kəs 1000 manat yazmaz. Hər kəs yoxdur, başa düşdüm də. Yəni ki, #. Ağıllı ol. #. Amma bir sən ürək bir sən nədir? O insana deyəsən ki, misal üçün tutaq ki, sən bu işi bacarırsan, gir biz bu proyekti sənə məcbur elətdirib işlədib, sənin işləri bir önə çıxartmaq üçün sənə bir dayaq dursun. Bəli, bu, mən də onu bu özü əslində bir önəm daşıyır, amma bunu bu cür görmək istəməyənlər nəsə çıxıb bir yerdən bir söz atdı. Yox, o şey mən də razı deyiləm. Dayaq demişkən, mən bu bir şey mənə gəldi, ümumiyyətlə mən hər bir filmlərə baxanda, Azərbaycan filmi seriala baxanda, yani Azərbaycan underground musiqisindən heç kim istifadə etmir və mənə şey xətrimə dəyirdi. Mən bu serialda bunu gözləyirdim. Sən Naton underground musiqisini eşitmisən başı? Ulaq əstə mənə də. Naton rapdən çıxıb, rap aləmini tanıyır, hamı onu tanıyır. Misal üçün, niyə görə sizin serialda misal üçün başqa-başqa rapirlərin manları yox idi? Niyə bu ideyanı Naton var da, kafra pulsuz yazırlar. Naton, pulu Naton, yiyirəm də bura. Naton mən yiyirəm də bura. o qədər new schoollar falanlar var ki, heç pul istəməyəcəklər. Post trackini qoysan, sən heç strike çatır. Məsələ olsun ki, mən Azərbaycanda hələ ki, o new school seriyalındakı o bölümə yazılacaq, mahnını yazacaq bir rapper görürüm. Kəşəy Naton! Yəni doğrudan yoxdur. Bax, endin manısı var, pulsuzlara ver. Kimin? End. Endi mansıya pulsuzlara ver. Yox, nə qədər izlənib, yox. Sən bu soundtrack kimi qoyursan da ora. Məsələn, mən başqa cür yanaşıram. Bir dənə bir şey deyim. Mən brat prodüser. Orda milyon trek qoymuşsun axı, nə izlənir? Bəs, prodüser bəsdir. Elvin, brat, klas. Siz orada sizin o 2 dənə hit trackınızı çıxmaq şərti ilə. Orda 4 dənə. 4 dənə idi. Mən 2 mənə çıxdı. Amma 4-ü pat, 4 milyon. Hə, 4-ü oldu. Orada bəzi momentlərdə prosta musiqi qoyursan, məsələn, sən küçə ilə gedirsən falan. Yəni orada arxa fonda nəsə belə bir şey qoymaq olardı da. Yəni bir olardı, sən deyirsən, biz körpü yaradırıq, sən burada onlara dəstək olmaq istəmirsən. Sən Türkiyəyə getsən, onlara necə dəstək olacaqsan? Burada necə olmaq istəmirəm? Düz edirsən. Bir dənə başqa cür yanaşım. Bir dənə mən bunu deyim sonra sən. Bir-birinə zaten dalaşdı. Mən burada ona dəstək olmaq istəmirəm ki, mən burada çox rapperlər üçün addım atmaq istəyəndə mənə elə ilk baltalyan onlar olub. Bəli. Mən ona görə də heç bir rapperə burada dəstək olmaq istəmirəm. Ta ki istəyirəm bir missiyam var, ora çatım. İlk növbədə özümü ispatlayım. Baxdıqdan sonra gəlirəm ki, uşaqlar, bax belə bir şey var, istəmirsiniz. Ondan sonra yox. Sən egonu sığallamaq istəyirsən də, öz egonu sığallamaq istəyirsən də. Ego deyəndə ki, mən istəyirəm ki, bu sferadakı ən önəmli şəxslərdən biri olum. Və olacam da sübut edəcəm ki, gəl. Bir dənə də bunu kiçik bir əlavə eləmək istəyirəm. Doğrudan da bayaq da onu deyəcəydim. Bayaq da onu deyəcəydim. Doğrudan mən gördüyüm qədərlə Naton zaten işlərində də, həyat tərzində də new schoollara yeni iş görməyə. Amma doğrudan da bir baxırsan da ortada heç olmasa nəsə var da, indi hər işdə o deyil. Nə olsun? No school-da. Ha. Okay.
Ama o insanlara dəstək olub. Düzdür, biz səs edəyəm. Nəyə Divazit o deyil, niyə ki Divazit normal rap idi? Divazit? Paris günü. Ha, elə demədi, mən ola bilsin səhv eşit. Yox, yox. Səs edəyəm də misal düzdür, sən belə bir şey eləmək olardı, eləməmişik. Amma bu heç vaxt eləməyəcək. Yox, mən maraqlı bir yanaşma idi, bunu eləyə bilərdim. Mənim bir verilişdə, misal üçün, keçən verilişdə mən demişim ümumiyyətə, dəstək söhbəti mənim üçün boş söhbətdir. Bu sadəcə sən demin dəstək. Mən niyə görə boş söhbətdir? Produkt yaxşıdırsa, ona hər kəs dəstək olacaq onsuz da. Yəni heyterlər çıxmaq şərti ilə hər kəs məsəl yaxşı produkt buraxdın, ekspert necə hamı o vaxtı dəstək oldu. Çünki Makaron albom yaxşı albom idi. Çox yaxşı albom. Yəni bu host Bakalinyasdan sonra gələn bu albom, yəni bu konkret başqa şey idi. Başlısız sətirlər albomu da məsəl. Mən bəyənmişəm. Okabeli toka verin. Okabeli tuta bilim. Bilirsən əl yadındadır. Neyse de, mən nəyə gətirəm. Ona gələk ki, bəzi şeylər var ki, o dəstək olmasın kimi. Sonra track yaxşıdır, track yaxşıdır. O New School Rapper nə qədər istəyəcək? 50 manat. 50 manatı verirsən buna ki, mən bu rekordu istəyirəm. Misal üçün deyiləndə, bəlkə də çox istəyirəm. Valla, old school da 50 manat istəyir, o vəzir. Vəzir gəlirşir. Sonra deyirsən, rapdən niyə gedib? Gedəcək də ola da. Yox, başqa sual var, başqa cavab var. Mənim sualım Natonadır. Çünki mən Natonu, konkret rap kariyeramda ikinci devrişi Natondan eləmişəm. Yəni doğrudan da məni rəpə sevdirən adamlardan biri də Naton olub. Svodkanın izotop 8-i mənim kompüterimə skatat eləyən adam Naton olub. Doğrudan yəni hamı çox adam mənə deyib ki, qoqa mən eşitmişəm ki, Svodkan Natondan gəlmişsən. Doğrudan da yəni mən heç də Natondan öyrənməmişəm. Naton məndən öyrənib. Bunu burdan deyirəm. Sualım Natonadır ki, Naton, bizlə işlədin. Okey, biz Game Clash elədik. Biz çoxlu proyekt unudun mu elədi, da, çoxlu fikirləri, çoxlu qəşər rap elədi. Bizdən sonra keçdin Əslixana. Aha. Əslixanla başladın işləməyə, okey falan. Bəli, bizim production-da buna qarşı problemlər var idi, Samir. Mən bilirsən, bilmirsən ki, biz protiv idi Naton Əslixanla işləməyinə. Çünki biz Natona başqa rapi istəyirdi eləsin və Naton keçdi başqa rap elədi zat. Sonra gördüm ki, kombat var. İki dəfə var. Başqa rap elədi, iki dəfə də partladı, siz partladınız. Yəni, bəs onu deyirəm ki, bəşə səhv bizdədir. Hə, yəni ki, sonra başladı, sonra gördüm ki, kombat battle-da. Naton burada da Əslixan aradadır görəsən zadı belə. Sonra elə Əslixan, deyil səncə, yəni... Glass, axıra qədər deyim. Sonra Əslixan çıxdı, atvetimi verdi ki, güllə atmağı mən sənə öyrətmişəm, mənlə şalırsan nişan. Aha. Əgər söhbət rapə qalsa, onun pantı mənə daha yaxın idi ki, o sənə daha krutoy pants atdı ki, nəinki sən ona. Onun pantı idi mi? Onu bilmirəm kim yazıb, kim falan eləyib, haradasa referens eləyib. Məsəl üçün, mənə onun pantı daha yaxın gəlir ki, o daha krutoy atdı ki, yəni biz sənlə tipu zigzag deyilik, sən mənlə dost olmasan falan. Bu qorxaqlıqdır, brad. Yəni, qorxaqlıqdır. Tipu zigzag deyilik, yəni... Yəni sən bugünkü gündə fərqi yoxdur hansı plaşatka, fərqi yoxdur hansı məbiyyə, fərqi yoxdur hansı nəsə desələr ki, Naton, sən Əslixanla batla çıxarsan, yenə də Əslixanla batla çıxarsan mı? Artıq yox, çünki kiçik adamlarla artıq bir səhnə bölüşmək istəyir. Niyə ki, sən kombatda ona söz atırsan ki, mən Əslixan ardı da görəsən, o da sənə... Samir, o da sənə atveti verir. O da sənə atveti verir. Başqa paşatqada atvet verirsən ona, başqa paşatqada sənə atvet verir. Elə deyil. Kombat battle çox əvvəl olub, 2 il bundan qabaq olan bir battle ki, bizim zətən həmin vaxtı isti-isti aramız dəymişdi. Aramızdakı o istiliyin verdiyi və o anındakı o əsəbin verdiyi bir şeylə çıxıb səhnədə ifadəmi işlədmişəm. Həmin an əgər cavab versəydi, təbii ki, niyə də çıxmazdım. Yəni, o kombata çıxmır, çıxır başqa başa. Amma yox, belə bir şey var. Vaxtı deyil. Amma vaxt olsun da bir dənə amma sözü mənim diqqətimi çəkən məsələ nədir burada? Atvet verir, amma orada əslində mən harada Əslixan hardadır görəsən söhbəti deyil. O sonda Naton onu deyir ki, növbəti battle-da Əslixan gəlsin. Mən... Amma növbəti battle-da Əslixanın cavabında o battle-ı istəmədi. Deyəməcə burada battle-ı çox pis battle idi.
Birinci növbədə onu qoyar. Birinci battle dedi. O da biz battlelar. Deyə bilərəm səbəbini. Bir də mən sözümü qurtarım, sonra sən danış, mən susacağam. Nəinki Tibu Asixan battle, nəinki sənin FTB ilə battle. Yəni o battle çox pis idi. Əslində Asixanın cavabı daha mənə nəyə görə real gəlir ki? Çünki sənin proyektində deyib də. Budur da, bəs söhbət budur. Bəs pul batmır, orada deyirəm. Mən onu demək istəyirəm ki, yəni sənin bifin Yaponla idi əslində. Yəni ki, əslində kəllə-kəlləyədə Yapon çıxmalı idi. Əslində biz Grime Clash-da Yaponla çıxmalı idi. Grime Clash-da çıxmalı idin, o söhbət yayındı. Sonra kəllə-kəlləyədə çıxmalı idin. Mazi səndən PlayStation götürdü. Qaytarmadı. Oy, sonra Mazi nə şey qaytarmır. Sonra üzayda... sonra açığı bu yaxınlarda bir əlaqə saxlamaq istədi və saxladı, dedi ki, görüşək, halallaşaq falan. PlayStation qaytarır, ha? Da bilmirəm nəyə qaytarır. Qaytarıram ən azından. Sonra o söhbət olmuşdu ki, bir ildən sonra sənə Maz yazmışdı ki, pultumun X-i işləmir, sonra pultumu qaytar. Yox, olmamışdı, onu mənə cındır. Sən niyə belə yalandan deymişsən mənə? Mətun, danış, bunun sualına cavab verir. Bu sualı qutarmır belə. Yəni ki, mənim, sən sualım nədədir? Yəni, sənin bifin Yaponla ola ola, sən həmən vaxtı Asixanla yollarını ayırdığına görə, Yapona az dis atıb, Asixanı daha çox öndə tutub dis atdığına görə. Mən orada Asixana cəmi 8 cümlə ünvanına sözləmişəm. Yapona neçə cümlə eləmişdim? Yaxşı, Asixana 8 olar, bütün batıl Yaponaydı. Yəni ki, sənə şərt qoysaydılar, Yapon yoxsa Asixan kim seçərdin? Yapon. Yaponu nəyə görə? Şərt olsa, amma belə yenə də Yaponla çıxmaq istəmərəm artıq. Niyə istəmirsən? Nəinki Yapon, nəinki o birisi, bu birisi. Ümumiyyətlə Azərbaycan battle-ı. Battle söhbətini bağlayaq. Bir moment kommentlər yazırdılar, statusa yazdılar ki, Natonla Yaponun disi fake-dir. Çünki biz Natonu Arazda Yaponla çayxanada görürük. Biz Natonu Yaponla konsertdə görürük. Biz Natonu Yaponla şəhərdə görürük. Yəni ki, bunların arasındakı dis fake-dir. Yəni bu düz fake-dir. Bəli, buyur. Deyə bilərəm. Okey. Əslində aramızdakı beef real beef olub. Sən özünün buna şahidsən My Control dönəmində. Yoxsa yandırmayaqdı. Görsə bu show idi. Yox, yəni doğrudan aramızda beef olub. Bir-birimizə qarşı olub. Hətta kəllə-kəllədən onun ünvanına söz demişdim. Sadəcə ortadan bir müddət duruluq yarandı və ondan sonra Zamiq mənə dedi ki, bəs bura bəlkə görüşək, o şeyi yenidən dirildək. Nəyə görə dis başlamışdın ata? Mənim disim. Yəni Zamiqlə niyə görə? Biz My Control-dan çıxandan bəli, sonra. Bəli, My Control-da birinci Yapon çıxdı. Aha. Saha sonra Option My Control dağıldı və ondan yavaş sonra dis başladı. Ya, şey My Control-dan çıxandan sonra. Yapon My Control-dan çıxandan sonra Post-Trek-i çıxartdı. Bəli, sonra Post-Trek-i dis promo poster idi. Dedi, Post-Trek-də görüşəndə dedi ona deyildi. Amma ümumiyyətlə My Control idi adis, çünki mən də onu bilirəm, okey. Amma sadə... yəni Zamiq bunu artıq keçib, bu şeyi, və hətta biz görüşənə deyir ki, ola bilər mən həmin an başqa cür düşünmüşəm. Yəni bu səhvdirsə, səhvini başa düşürək. Yəni mənim maraqlıdır ki, sən Pasterə görə mi Yapona protiv getdin, yoxsa yox, özünə görə? Pasterə dediyi ifadə başqaydı. Pasterə demişdi ki, mən sənə yox, öz Bakaleniyamdakı reperləri nəzərdə tutub onları demişəm. Yəni ondan ki, sənə bir MC Bas gedib söhbətə, yəni... MC, onu bilmirəm. MC Bas gedib Yaponla söhbətə. Nəsə elə bir şeydir. Sən özün orada olmuşsan. Mən olmamışam. Biz də xatırlamır, dəqiq. Yox, yox, mən bilmirəm. Bilirəm. Mən o söhbəti bilmirəm. Ya, ola bilsin şeydir. Mən ancaq... çox uzun oldu. Yani. Burad, mən ancaq səninlə epi söhbətimdə olmuşuq. Biz kəllə-kəlləyə söhbəti vaxtında biz həmişə epi ilə protiv olmuşuq. Çünki epi əsgərlikdə idi, Grand Clash-ə çıxmalı idi. Sonra razı olmadı, sən kəllə-kəlləyə çıxdın. Bizdən elədin ki, biz heç kimlə yazmırıq, mən özüm yazacağım, çıxdın orada xuy nə dedin, zad elədin, uduzun, okey, onun başını bıraxıram. Okay. Yəni, epi ilə bu söhbət bağlandı. Yaponla nə söhbət yarandı, mən onu başa düşmədim ki, yəni sən harada Yaponsan orada xətirə? Orada Yapona dedi də, sən battle-dan orada bildim, bu ona dedi, bəs Yapon sən harada xətirvədə idi? Burad, 2017-də olub da bu. Nə olub da, mən onu bilmirəm, onu məsələn. Xaraba Records-da olan dönəmlər idi. Bizim Yapon xarabadaydı onda? Yox, xarabada Yapon olmuyor. Onda yo, Evil olub. Onun tek bossu var idi. Həmin vaxtı yaranan bir intriqa idi. Yəni o sən, tek boss birdə sən özünə qarşı diss elədi. İkidə idi deyə bilməm. Yadımda yəni, qalmıyor. Bıraq, mən bu dəqiqə yaddaşımı dəqiqə replə bağlı işlə. Yox, okey, yəni deyirəm ki, hansısa trekində özünə diss elədin. Yəni ona görə ona redis yazdın. Trekkin maraqlı deyil Yapon. Əsixanla niyə qırışdınız? Burad, bir dənə gəl. Yapon, Yapon çox gəl. Mən maraqlıdır ki, Əsixanla bilirəm nəyə görə. Mən bilmirəm. Mən deyəcəm də onu bir dənə səbirli ol. Yaponla nəyə görə disi oldu, onu bilmək istəyirəm. Bu sonra trekkdə, yəni trekkdə xoşuma gəlmir bansa sözü, mən də ona o cavab vermişəm. Okey, yaxşı. Bunu da keçdik. Yaponla söhbəti bağladıq. Sən səhv eləmirəmsə, epi
sən və Buz Asixan battle-dan sonra barildə. Biz ondan Asixan sən yaxınlaşdı ki, brad, biz stylimiz çox xoşdur. Yox, yox, elə olmadı. Asixan səhnədə olan vaxtı mən Asixanı dəstəkləyirdi. Çünki həmin vaxtı mənə görə çox güclü bir performans sərgiləyirdi. Amma siz bir yerdə deyildiniz. Yox, yox. Hətta Asixan onda mənə düşmən görürdü. Hətta mənə söz soxub. Yəni orada gəldi. Hansı söz? Təxmin edə bilmədim. Battle-də tanrı varsa mən ateistəm. Mən halbuki deyirdim ki, battle-dəki tək tanrıyam. Amma sənin battle-ondan sonraydı. Atan, o hardan bilirsən? Game Clash-da track, Game Clash track-imiz var idi. Biz işləmişdik. Nəqarətdə Medrayım. Həmin iş gücdəyə qoymusan. Sən eləyirsən hala. Yəni məsələ o deyil. Prosta məni bir bilsin də. Güclü reper kimi görürdü və rəqib olaraq görürdü battle-da. Amma mən onu o gün orada dəstəklədim. Düşəndən sonra da qucaqladım, dedim ki, uğurlar həqiqətən mən gördüyüm ən yaxşı performansı idi falan. Həmin günə qədər gördüyüm ən yaxşı performansı idi. Və üçün ondan sonra oldu ki, Facebookda da mən bir dənə yazı yazdım ki, günün qəhrəmanı, yəni ən yaxşı rap, şey, battle rap eləyəni Əsixan idi. O sonra yığdı məni, telefon nömrəmi aldı, 3 saat telefonla danışdıq və öz çətin anlarını və albomu çıxara bilməməklə danışanda mən sadəcə dedim ki, gəl, problem deyil, mən albomu işləyərəm, lazım olan klipinə qədər çəkərik, eləyərik, zor olacaq. Gəldi, komanda olduq və həyat elə gətirdik. Sonra qayıb dedi ki, mən sənə öyrətmişəm güllə atmağı. Görürsən, burada nəsə var. Bratan, mən də ona gətirib çıxardım. Biz dostlarımıza ümumilikdə, bizim, yəni mən indiki komandamda və Fərman məsələn 14 ildən çoxdur ki, 17 ildir ki, dostumdur yəni. Yəni biz ümumilikdə komandada bir iş görəndə mən eləmişəm sözünü demirik, biz eləmişik. Və bizdə də bu şey var ki, bir-birimizə yəni pul qazanmağı öyrədirik. Sədaqətli olmağı öyrədirik. Biz kiməsə güllə atmağı öyrətmirik. Yes, yes. Amma o əgər güllə atmağı mənə öyrədibsə, o ki düz deyir. Mən kiməsə ona atılan güllələrin qabağına keçən mən idim. O referensdir meyxanadan. Yəni, sən onu başa düşmürsən ki. Okey də, amma referensi insanlara başqa. Amma yaxşı, onu bildim. Bəs tipu zigzag deyir referensi. O da əslində yəni düz deyir də. Mən səninlə dostam. Samir əbi sənə veriş aparar. Dost kimi ayrılmaz. Sabah bizim verişimiz məsələn bağlandı. Biz düşmən olduq. Niyə görə bağlandı? Məsələn. Yo yo yo, səbəb vacibdir. Nəyə görə Asixanla ayrıldınız? Bu artıq Asixanla mənim aramda olan bir məsələ. Yəni ki, pul söhbəti idi. Varidan sə maddiyyat söhbəti. Demək olar ki, hə, üzərində dayanan Samir, bir şeydir. Samir, biz sənə maddiyyat söhbətini ayırırıq ki, Samir, mən məsəl üçün bu studiyanın arendasına sən 100 verirsən, mən 50 verirəm, sən bir monitor yox, belə bir şey deyil. Bir dənə üzr istəyirəm, naxoy mən 100 verirəm, sən 50 verirsən, biz ayrılırıq. Mən sabah gəlib sənə bir dənə şey deyə bilərəm. Sən mənə cavab verirsən, bu düzgündür. Bir şey deyə bilərəm. Hansısa 50-60 manat, 100 manata görə söhbət olursa. Yox, yox, so, belə səbəb olmayıb. Yox, bax səbəb deyə bilərəm. İndi qulaq. Elə deyil, bir şey deyə bilərəm. Buyur. Mən kiminsə haqqını yeməmişəm, əgər pul haqqdırsa, misal çəkirəm. Mən kimisə haqqını yeməmişəm, lazım olub haqqını artıqlaması ilə cibinə basmışam. Mən ona razıyam. Məsələ o deyil. Mənim pul dediyim şey düzdür, maddisal bir şey dayanır, amma Gladio MMC dayanır. Mən şirkət quranda şirkətimin 50% ortağı olmaqsın. Bəli. Sən heç nə eləmirsən, heç bir yatırım eləmirsən, okay. Amma şirkətin 50%-ni istəyirsən. Okay. Amma sənin uğrunda niyə... onun əli yoxdur səncə? Mən yoxam, brat. Bax, tutaq ki, əgər mənim uğrumda tək onun əli varsa, mən yoxam. Olsun da onun yerində. Brat, onun baxışı burada, var da. Milyonlar öldü. Şey, məsələ o deyil. Brat, rapdən söhbət gedmir. Söhbət onlar birləşəndən sonra gedir. Okey, mən də Natonu onunla qabaq tanımışam. Sadəcə PlayStation söhbəti. Brat, gəlmişik Natonla PlayStation oynamışıq. O Əsrixan çağırıb, mən durub çıxıb gedmişəm o PlayStation-dan ki, brat, mən sənə oynamağa gəlmişdim bura. Söhbət ora qalsa, mən prosta marağına gəlib çatıram ki... Bu xətrinə dəymiş sənə bura. Brat, mən xətrimə dəyər də, dəyməz sənə xətrə. Samir, ən yaxın dostumdur. Ən yaxın, bir dənə Natan ya. Bir dənə ya, ən yaxın dostum var. Samir, var ən yaxın dostum. Ən yaxın dostundan gedirsən Dadiba, sonra səni dəyişir başqa bir qaqaşa. Başqa bir qaqaşla alınmır, sonra bir dənə də başqa bir qaqaşa dəyişir. Oyla da alınmır. Sən qarşısın ki, neynirsən sən? Mən buradayım, sən neynirsən? Başa düşürsən məni nə yandırır? Başqa temalardır. Mən də ona görə deyirəm ki, eşdirsən, sənin... Söhbəti çöküb indi bu, sən qıskanırsan. Mən çox qıskanıram, brad. Mən qızbırcıyam, mən qıskancam. Mən, məsəlçün... Sən qızbırcısın? Bəli, mən həmişə, mən həmişə dostlarımı qıskanmışam. Çünki dostlarıma 100%-ını vermişəm. Bir var ki, elə adam var ki, dostuna 70% verir. Mən dostlarıma həmişə 100% vermişəm. Yəni, Natan Allah şahididir. Mən, məsəlçün, adi Natan Əsrixana gedəndə... Yəni ki, bunu deyirəm. Natan özü də bilir.
bizim kuruq həmişə Əsərxana protiv olub. Mən özünə demişəm ki, brat, o olan yerə məni çağırma. Sən mənim dostumsan, niyə belə eləyirsən? O həmişə onu zaşşat eləyib, həmişə ona şit qaldırıb ki, yox ey brat, gördün? Sən onu tanımırsan. Bəs söhbət doğdu da, adam deyir ki, mən ona atlar güllələrin qabağına yani, keçmişəm. Bəs mən də onu deyirəm ki, mən dostlarımı Vaxonu, Muradı, Pasteri qarşıma almışam ona görə. Yəni səncə kim haqlıdır bu məsələdə? Bəs mən də ona deyirəm ki, nə oldu ki, sən ondan ayrıldın? Gör nə olub ki, yəni deyirəm də şirkətimin onda belə çıxır ki, səhv səndədir də qardaşım. Okay, sən yəni, səhv satmısan da bizi. Çox güvənmişəm. Bizi səhv satmısan da, bura. Yəni indiki elədiyin rep ona xoşva gəlir, ha, Nato. İndi elədiyin rep xoşva gəlir. Halbuki, yəni bizi Əsixana satdın, o repi bəyənmədin. İndi elədiyin rep ona xoşva gəlir. O necə olur? İndi elədiyim rep deyəndə təkcə rep eləmirəm. Yəni, fakt da, indi oxuduğun məsəlçin, səncə nədən mənim də xoşuma gəlir? Sənə şey eləmirəm, yəni ki, düzə düz deyirəm. Səncə nədən məsəlçin, mən qulaq asıram, taksidə qoyanda deyirəm ki, qardaşım, o xod ver, mənim dostumdur. Yəni, mən bu ilə fəxr eləyirəm. Amma ki, biz elədiyimiz replər daha bombaydı, sən ona razı deyilsən. Yox, vaybı bomba ola bilər. Yəni sən ola bilər o musiqi. Sən onu bəyənmirdin yəni. Vibe olaraq bəyənirəm amma bu yaxınlarda mən sənə bir dənə bu yaxınlarda mən sənə WhatsApp-da yazdım ki, "Burad, bu trek var idi yadında. Mən sənə bir dənə trek attım Bombaşı bizim fitimizi ki, hansı YouTube-dan silinib. Blackjack trek idi ki, Nathan buna bax ki, necə bomba trek eləyirdi." Amma məsələ oldu ki, "Burad, tək sizdə sizə tam başa dinləyici də bəyənmədi. Burad, yəni ki, sən sənəti pula satmısan, bratım? Yox, sənəti pula çevirib. Sənəti pula çevirib, yox, pula satmısan. Bir dənə şey deyim. Bugün nə addım atmışamsa düzgün addımdır ki, bugünləri mən amma Əsixanla da atanda elə deyirdin. Pul qazanırdım, düzgün yerə gətirmişdim. Amma dostlarını satdığımı fikirləşmirdin də qardaşım. Amma bunu dizi çəkir. Yox, gəl, gəl, gəl. Dizi elə deyirsən də. Bir konstruktiv bir fikir söylə. Amma bir şey var da, bu həqiqətin bir dənə özüdür. Mən sizin aranızdakı münasibəti bilmək istəmirəm, xüsusən də sən bu qədər qısqansan. Amma həmişə dönəmlər olur. Sən misal üçün bəlkə də 5-6 il bundan qabaq işlədiyin insandan sən də hal-hazırda işləmirsən. Dostluq başqa şeydir. Dostluq başqa şeydir, amma iş görmək... Sən Kamil Bəlicanovla neçə dizilə işləyirsən? Mən Kamilən 2016-dan işləyirəm. 2016-dan, 2022-də Kamil Bəlicanov, məsəlçim, səni çatıb, məsəlçim, səninlə nəsə sporu çıxıb, gev Əlixanla rolik çəksə, sənə pisvə gəlməz ki, burad, 2016-da, məsəlçim deyirəm, ha, sən indi məsəlçim Əlixan dedim, ha, kimsə başqa birisinə... Ola bilər də bizim komandanın hər hansı hə, edir yəni çünki. Sən də pis olarsan ki, burad, mənlə qalxmısan sən bunu, sən niyə buna satırsan bunu? Amma burada məsələ bilsən nədir? Burada bir məqam var ki, əgər ki... sən tək tərəfli baxırsan da hal-hazırda məsələyə. O bizi tərəfli qoydu, getdi. Aha. Bir dəfə də belə NATO-nun prizmasından baxmağa çalışdı. Burad, mən NATO-nun prizmasından baxıram, öz prizmamdan baxmıram. Ola, baxmırsan sən, deyəndə ki? Deyən, yəni, mən sadiqlə razıyam. Sən bir dəfə sual verim, sənə cavab ver, sonra sağ. Sənə görə yaxşı rap yoxsa yaxşı pul? Yaxşı pul. Vali, bir dənə məsələ bilsən, sən deyirsən, Kamil qoyub getsə. Kamil əgər ki, mən ona bir dönəmdən sonra doğrudan da biz maddi imkanlarımızı qarşılaya bilməyəcəyimiz bir həddə gəlsək, işləyə bilməsək, iş görə bilməsək, uğur qazana bilməsək, Kamilin getməyinə haqlı kimi baxaram ki... Səhv səndə, Mehdi, başıma görə, dostluq yəni puldan bahadır qardaşım. Məsələn, dostluq yəni işə qatırsan. Qatmalıyam, biz bugün dostluq eləmirik, sən bugün dostumsan, niyə gəlmişəm bu vəyə? Mən sənlə onu qatmıram, prosto yəni deyirəm ki... İşə qatma da. Bax, mən sənə deyirəm, mən... Necə elə olmur axı, qardaşım, biz bu yolu bir yerdə çıxmışıq. Bu yolu bir yerdə çıxanda... Elə bir ərarvadın məhkəməsində gəlmiş, nə olur? Çox sadə bir şey deyir. Bir yoldur. Bir mən tutarım sən danışdan. Nə deyir sütdə? Xoşqədəm xanım. Bir dənə gözlə. Bir şey deyir. Bax, biz bu yola bir yerdə başlamışıq. Bu günləri sən başqa tərəfdən bu işi aparırsan, mən başqa tərəfdən. Bu gün sən öz tərəfindən məni qonaq çağırırsan, mən gəlirəm. Səhərsə gün mən öz tərəfimə səni çağırıram, qonaq gəlirsən. Bitdi. Yəni eyni düşüncədə, eyni işi görmək məcburiyyətində deyil axı. O tərəfdən sənə razıyam. Mən deyirəm ki, mən bu yolu, mən əsasən repdən küsüb getmişdim. Sən məni qaytardın. Gəldim mənə dedim ki, qardaşım, gəl bir yerdə gedək, MC Bass-ın studiyası var, bir yerdə trek işləyərdim. Mən istəyirəm sənin svodka ideyalarını, mənim bu zat, okey. Gəl sənə qaytarmazdı. Hədə mən sənlə gəlirəm bu ideyə, mən sənlə gedirəm bu yolu, MC Bass-dır, Pervizdir, Mədraimdir, Pastırdır, zat. Gedirik, bir moment dala baxıram ki, heç kim yoxdur. Mən tək qalmışam, qardaşım. Sən getdin əsli, xan yana, hər biz getdin. Elə deyil.
Brad, niye? Dinan düzün dinan. Brad 3 nəfər qalmışdı. Kim? Bu bir şey oldu. Kim? MC Bassan mən qalmışdı. Mən MC Bassan indi də qalmışam. Sən yoxsan. Elə deyirsiniz, elə deyirsiniz. Studiyasını bağladı. Əzizim, elə olmadı. Studiyasını bağladı. Bəli, şəhərdəki bağlandı. Bağlandı. Köçdü şeyə, daxil işlərin arxasına. Mən ondan sonra köçdüm Nəsimiyə. Əsixan ya, Əsixan. Əsixan yox idi. Mən tək oranı Fərmanla Fərman burdadır. Fərmanla yarı-yarıya studiyaya götürdünüz. Düzdür? Düzdür. Üstündən 2 ay keçəndən sonra Əsixan gəldi, DJ Çina gəldi. Çina gəlməyib. Çina gəlməyib. Yaxşı. 105 gəldi. Əsixan gəldi, 105 gəldi. Vso, onlar gələndən sonra mən MC Bastan qaldım burada, sən qaldın orada. Mən Nəsimiyə gəlib gedirəm. Mən sənə, yox. Mən gəlib gedirəm. Mən sənə orada, hətta studiyanın işlədiyinə kimi təklif də eləmişəm. Bəli. MC Basa da eləmişəm ki, gəlin studiya sizindir, istədiyiniz zaman bilet götürün. Nə dərəcə düzgündür? Nə dərəcə düzgündür? Bizim Xaraba Records var, qardaşım. Hələ bir samir, kimiz başlamışıq? Gedə düzgündür, ona bir. Qulaq, işlədim bir müddət, sonra xoşuma gəlmədi zaten. Bir dənə qulaq, samir, biz sənə bir qrupdayıq, sənin Ayas kimi. Bir qrupdayıq. Sonra sən gedirsən, eşitsən, başqa bir qardaşla şey atırsan, studiya atırsan. Aha. Mən isə qaldığım yerdəyəm. Sən mənə təşrif verirsən ki, MC Bası sıçdın elə. Elə deyildi, elə olmuyor. Yanlışlar. Yanlışlar. Baba Allah yalan deyil. Babanın studiyası yox idi. Baba yadımdadır. Daxil işlərin arxasında Emi Evro, babam mən də Space işləyirəm. O 2017-dir, qarışdırırsan. Sən hansı ilə danışırsan? 2018-də olub bu hadisə. 2018 üçün Nəsimidir, onu hələ qatmıram. 2017-dən söhbət gedir. Ondum Əsixan var idi. Bura 2018-in axırında tanış olmuşam. Eşdi sən oturuq yüksəkdən sfotka elədik. Okey. Elədik, qutardı. Qutardı. Puldan bahalı albomu qutardı. Bir yerdə sfotka elədik ikimiz. Halal xoşuna. Bax o pul qazanırdınız. Hacı bir dənə qulaq as deyəcəm onda. Yox qazanmırıq. Bıraq. Mən sənə deyim. Mən maaşı çörək yeyirdi. Yəni mən maaşımı verirəm studiyanın arendasına, klient gedir kommunala, qaranlıqda belə yeyib içmək. Yəni ki necə ki o vaxt repdə pul yoxdu. Ola mən də sizə atıb gedəcəydim brat. Brat, yəni ki onda belə çıxır. Sənin üçün də dostluq puldan vacibdir. Yaxşı, indi bir dənə söz deyim. Ola bir dənə mənim üçün dostluq puldan vacib olsaydı, ondan sonrakı dövrlərdə bir-birimizə pul qazandırmamışıqmı? Yəni mən sənə pul qazandırmamışam. Mənim üçün mənim fikrim, mənim sənlə olan fikrim. Çünki mənim biraz belə başqa düşüncə olduğuma görə mən səni qəbulluyuram. Okey də, o zaman niyə belə bir iradə? Mən yəni o birsilərin dilində danışıram. Afşak danışır, afşak. Mən okeyəm sənə. Qulaq, indi mən söz deyim. Mən bunları mən sən belə deyəndir. Sən bunları deyirsən, sən dediyiniz fikri sən deyirsən. İndi mən sənə söz deyim, söhbət necə gedir? Hər bir musiqi, hər bir musiqi biznes olub. Hətta Mozartın vaxtında da bu biznes olub. Niyə görə? Onlar küçədə çalırdılar bu mahnılarını. Mozart məğlub istədiyi sütunlar. Hə, sağ ol. Öz mahnıları, kompozisiyaları çöldə çalırdılar və pul qazandılar. Musiqi həmişə, misal üçün, mən musiqiçiyəm, mən heç nəyi bacarmıram və mənim işim musiqidən keçir. Mən niyə də bundan pul qazanmayım? Problem Azrepdədir. Azrepdə əvvəldən deməzdim, əvvəldən bizdə Azrep sırazı biznes olub. Xosey Dərman, Nağılbaz dərhal biznes yaratmaq istəyirdi. Xos da həmçinin, Xosta da sırazı biznes fikirləri getdi dərhal. Allah var, sevgi yoxdur falan. Bu biznes, bu marketingdir. Qoyuruq hər şey kənara. Amma Xostan sonra gələn pakaleniyalar daha çox rap underground olmalıdır. Bəli, yəni, mən onu gətirirəm. Qulaq, amma bunu onlar 24-23 yaşına kimi eləməyə hazır idilər. Sadəcə onlar hansısa zamanı itirdilər, bir hansısa zamanı itirdilər, hansısa götürəklər 5 milyon, 10 milyon, 15 milyon trəklər yığırdı baxışlar. O məqamı itirdilər və o məqamı itirəndən sonra onlar artıq böyüdülər və başa düşdülər ki, bu mağını mənə pul gətirməli idi, brad. Rəssam hər cür ola bilər, sən onun şəkilini bəyənməyə bilərsən, sən onun tərzini bəyənməyə bilərsən. Amma bu, bunu belə hiss edirsə və sən ona imkan vermirsən, bu öz hisslərini göstərsin. Okay. Və o sonra səndən gedir başqa adamla o işləyir ki, çünki o adam onu başa düşür hansısa məqamda. Ay, Samir, bir nəfər olsa, mən sənə razıyam, bu ikinci nəfərdir. Kim ikinci nəfər? Mən ikinciyəm, hə, burada. Birincisi, ikinci ası, Mehd Sadiqdir. Mən ikinci, xayişə, mən qəbul eləmək istəmirəm. Sadiqlə valla tutdu getdi. Sən xoşuma gəlir Sadiqlə fitləri. Yəni, Mehd Sadiqin tepkisən xoşuma gəlir. Xoşuma gəlmir. Biz onda onu amma o demək deyir ki, onu deməkdir ki, onu eləməkdir. Amma ki, qulaq, Game Crash pastırla fitin atan xoşuma gəlir. Yox! Niyə? Allah, mənə pastır... Svodkası necədir? Xuynadır. Bıraq. Hüsam verəndə. Pastırın köyünə trəkləri mənə xoşuma gəlmir. NATO'nun köyünə xoşuma gəlmir, bıraq. Niyə xoşuma? Xoşuma gəlmir də bıraq. Gəlmir, bıraq. Allah, heç də bəyənmir. Xırdalıyım oturum. Gəl qulağısın, təzədən qulağısın, sonra xırdalıyım. Game Crash trəki ilk, məsəl üçün, Aftatune'un New School bir trəki idi. Yəni ki, o vaxta qədər ancaq Lil
Orhan edirdin. Mənim o minə pisoçnici kamazik novi, blyad. O şey bəs. Pisoçnici drugoy, fakt YouTube-dan söhbət gedir də. Qardaşım, fakt şişmi də anator. Sən pastırla yadındadır o vaxtlar. Biz məsələn öldü bir yerdə. Klas, eşitsən Sami. Biz unudunmu elədi, biz qayıt elədi, biz lazım deyil elədi. Bu treklər çıxırdı, reklama qoyurdu falan. Okey, mən ona razıyam. İndiyə kimi də o trekə qulaq asanda mənə ləzzət edir ki, yəni sırf sənlə tərəf müqavilə olduğuma görə. Amma fakt sənin yəni pillə addımlamağın Game Clash-dan sonra oldu. Saram Grand Clash gəldi də. Yəni mən belə deyərdim ki, mən o vaxtki yazdığım treklərin sözləri çox basit. Brad, Game Clash-də oxuduğun nəqarət var ha. Oxuduğun nəqarət bombadır. Mən oxumamışam axı Game Clash-da nə qədər. Necə? Sən pastırla fitdə Game Clash-da nə qədər oxumamışsan? Nə? O ölənə qədər. Ölənə qədər də həm məsəl Game Clash deyirəm, üzr istəyirəm. Ha buna süzmüyün də sən canın. Game Clash orada söz var idi ona görə deyirəm. Birinci Adel olmalı idi, Saram ölənə qədər oldu. Hə, ölənə qədər trekində nə qədər oxudum? Pizdəs trekdir. Yəni mən onu zaten o əslində versum da var idi. Pərviz də bilir ki, o çox bərbad versu idi. Pis elidi də nə qədər kişi kimi. Okey, Samir'i xoşlayacağım. Ondan sonra başladı, məsələn, Neocortex'dan çıxdın Grime Clash'a, bomba 3 dənə verse elədin, bomba battle elədin, bomba hype tutdun, bomba getdin də, yəni qabağa da, yəni ki, biz tutmuşduq demə. Bir dənə pul yox idi, Samir. Okey, mən sənə razıyam. Asixanla işlədiyim müddətdə pul qazanmağa başladın, düzdür? Asixandan əvvəl qazanırdım ki, harda? Gladiator'da, okey, Fərman Nasudiyyədə, Nəsimi də qazanırdın. Nəsimidə qazan, çünki mən borcum içində üzürdüm doğrudan həmin ərəfə. Mən o temanı bilirəm, məni məcbur eləmə açdın. Yox, yox. Fərman da mənə deyib ki, o temanı açma. Mənim, yəni ki, rifdən... Bax, studiyadan başladım qazanmağa, ayıma çıxarırdım 2000 manat, 2500 manat. Həmin pullanda, onu da necə eləyirdim? Bura təzə açmışdım, New School Rapperləri, bir dənə label yaratdı, Black Note label. Hərəsindən 50 manat aylıq pul alırdım. İki trekli limit var idi. Yəni belə bir şey idi və başlatdım Bırak, davam eləməyə. Burak, mən və onun biznesinə heçsə qarışmıram. Əzizim, ona gətirirəm ki, pul qazanmağa başladı. Mən ondan sonra Əsrxan o təklif eləyə bilərdim ki, gəl narahat olma. Mən sənə burada xərcivi qarşılaya biləcək vəziyyətdəyim. Sən Əsrxanla yəni işlədiyin müddət pul qazandın. Ondan sonraki müddətdə də qazandım. Hətta Əsrxan yəni belə ondan sonra qazandı. Yəni Əsrxan ona kimi qazandı. Ona qazandı da. Yəni qazandın da, okey. Əsrxanla olan müddət qazandın. Qazandım deyirəm. Okey, qazandın, qutardın. Əsrxanla ayrıldın, qayıtdın Mehdi Sadiqə. Mehdi Sadiqə olan vaxtda pul qazandın, düzdür? Çox gözəl pul. Şükür Allaha da qazanırsan. Və məncə, yəni, bir reper, yəni bir reperin xəyalını qurduğu pulları qazanmışıq. Həm mən sənə razıyam, yəni ki, mənim özümə də dəstək olmuşsan, mən bunu damıram. Onu qaydıram bu tərəfə ki, bəs rep, rep sevci. Rap sevgimi öldürür. Mən açığı deyim, brad. Mən rapə qarşı... Yəni, pula olan sevgi rapə sevgidən daha çoxdur. Pula olan, brad, qarışdırırsan. Hədi, onu soruşmaq istəyirəm. Mən demək istəyirəm. Mən Azərbaycanda nəyə görə rapə qarşı küskünlüyüm var? Bunu küsmüşəm. Niyə? Çünki düzgün şəkildə hər kəs sənə necədir? Öz çevrəsindəki insanları... Sən bomba, bunlar bombadır, buna dəstək olaq, buna şey kimə, deyək. Kimə, kimə, brad, kimə elə şey var? Əzim, mən məsəlçün battle-a çıxmışam, combat battle-a. Kimə, fəqdə belə, o battle-dır, soxum o battle-a, elə battle okay, olur ala. Okey, qoy mən bir dənə fikrimi çatdırım da, tamam, battle deyildir. Sadə gedək başqa otaq. Biz onlar bir dənə qıraqda başqa bir dənə seçik. Sən səs seriyanda oxuyan oğlansan. Tamam, 3 round ən azından performans göstərmişəm. Okay. Səncə, ən çox baxılan battle hansı da orada? Japon və ikinci bizi. Okey. O ikinci baxılma səbəbi mənim orada çıxış elədiyim verse-lər də, yəni rol oynayır. Hər iki bizdə. Çox pisdir. İndi bir dənə söz deyim. Sən elə pisdir o verse-lər. Çox pis. Yəni mən sənə bir şey dənə söz deyim. Orada mən mən sənin müsiflərin... potensialını bilə-bilə deyirəm ha pisdir. Okey, bir dənə söz deyə bilərəm. Tamam, söz deyirsin. Mən orada fərqli yanaşma elədim. Nəyə görə? Çünki FTB ilə biz əvvəlcədən görüşdük. FTB deyir ki, "Brad, mənim sənə deyəcək sözüm yoxdur." Bu ikimiz qalmışıq da batla. Bir dənə qulaq as. Nə deyir? Axı Orxan Qarabasma görüşdük. Yəni adam deyir ki, "Brad, bizə sən lazımsan, çıxmalıyıq. Dəstək bu günləri indi belə alınıb falan." Mən deyirəm ki, "Brad, canla başla. Necə lazımdır? Gəlib çıxışımı eləyərəm." Həm vaxtı sona qalmışdı FTB ilə mən. FTB deyir ki, "Brad, mənim açıq biraz problemlərim də var falan. Ola bilər rep karyeramı bitirim falan. Mən istəmirəm sənə qarşı nəsə bir şey eləyim." Mən dedim ki, "Brad, mən də belə bir şeyə yanaşmaya qarşı mən də açıq heç bir sözüm yoxdur. Nə deyəcəm sənə?" Ondan sonra fikirləşdim ki, bu battle-ın daha çox baxılması üçün nə edə bilərəm? Fikirləşdim ki, FTB-yə söz ata bilmirəm. Heç olmasa bir
ortada nəsə bir izlənmək üçün səbəb olsun deyə. Üç fərqli bir yanaşma elədi. Orada da bir battle gedib. Bu sənin ideyan olub, Mehdi. Yox. Yox. Məsələ yox, yox. Orada birinci round, mən bir sənə nəyə başa düşdüm? Elə bir sən 3 dənə roundun 3 dənə bəyəndiyin rapperlərin çitkasını götürdün. O kəs nə eləmişdi onu? Qaraqan Expert, üçüncünü mən post tutamadım. Yox, birinci roundu... Natan, çox üzr istəyirəm, Sami. Əslində elə bir bənzətmə eləməmişim, ola bilər ki, şöyür aldı, ola bilər, çox oxşadı. Mən elə sən onu gəsdən eləmişsən ki... Ay, Sami, mən bir dənə üzr istəyirəm. Yox, yox, bilirəm, bilirəm, bilirəm. Bir dənə bunda deyib, sor. Yibbalı, minyəsi bu niyə? Eşdirsən, Natan, çox güclü paradisi. Həm tribuna, həm ekspertə, həm pastori güclü parodi edən bir insandır. Ona görə o elədiyi şey palibon parodi alınır. O istəməsə də o parodi edən. Yox, mən elə bildim bu qəsd nə eləyib ki, maraqlı fişkadır, maraqlı fişkadır. Belə bir şey eləyib. Birinci raundda öz özümü, yəni, silah, hədəf nöqtəsini aldırmışam. İkinci raundda təmsil eləmişəm, yəni... bildiyin heyvanlar üzərindən şey yola onu ekspert oxşatdım mən. Birinci pastır, ikinci ekspert, üçüncü qaraqan. Ekspert kimi, ekspertin tərzində olan bir şey yanaşmadadır. Sadəcə orada ümumi azrepi təmsil eləmişəm. Bildim, bildim, bildim. Təsvir eləmişəm. Yəni mən bunu pis məndə deyim eləmə. Deyirəm ki, gəlsən eləmişəm. Gəldim, yəni çıxdım üstü 140 BPM-də həmişə elədiyim texnikamı eləmişəm və pançımı atmışam. Və əmin olun ki, 3-cü round, ən sonuncu round. Yəni onu da artıq görəsən. Amma mən sənə deyim, ordakı münsif qərarları sizə görə düzgün idimi? Kim idi münsiflər? Yəni söhbət mənə yo, kim idi müsiflər? Ondan Orxan Qarabasma, Tepçi, Drake, Şamxal. Şamxal bir də Tepçi. Üçü də sənə qarşı səs verib. Düzdür? Üçü də mənə düz. Məsələ mənə and olsun Allaha. Mənim məsələm oradan 150 xal almaq, zat çempion olum növbəti mərhələyə keçimizə belə bir hədəfim və məqsədim yox idi. Mənim sadəcə orada bir dənə xoşuma və pismə gələn bir şey oldu ki, telefonla çıxarıb oxuyan adam və yaxud da sözü 30 dəfə yadından çıxıb reload gedən adamlara oturub, ha, əslində bu biraz şey, bir nəsə bir fikir bildirib səs verən münsiflər mənə birbaşa qəti olaraq PTB, hansı səbəbə görə? Yəni, yaxşı. Mən nəyə xoşuma gəlməyən bir şey zor. Oldu, mən xoşuma pik. Gəlmədi açığı və ondan sonra da bir balaca küskünlüyüm yarandı. Ki, yəni, mən razıyam. Bu şey gəlmişəm ki... Bu mənə razıyam, Nato. İndi məsələn, PTB disifikasiya getsə, səni kombata təzədən dəvət edəsələr, gələrsən? Mümkün deyil. Mənə səbiyyəm, Murad, mən boğacam bir dəqiqə, sən buradasın, deyə Allah ki, mən bir dəqiqə tullanacam onun üstünə. Bax, pərdəsi düz deyir, çünki siz orada artıq imzalamışsınız, siz çıxmışsınız, siz razılaşmışsınız ki, battle olmalı. Və cəmat gəlib battle baxmağa və battle baxmağa. Mən misal üçün... Naktor FTB battle çox güzəl reklamdı. Zeybal, ya, bile. Sən nədir, Naktor, gənə deyil. Sən çıxırsan orada və sən o söhbəti edirsən və o... Oca tamaşçı gəlir, bula battle yəni. Okey. Əksin orada tamaşaçı mənim performansım çox. Ala, sırağa basma, nə tamaşaçı. Necə olur, bura videoda var da gir baxmaq. Mən baxmışam, yox deyil. Sizdə, sizdə. O, oca prosto sənin pərastışkilərdədir, sənə bəyənirlər. Sən nə desən orada deyəcək, Nato. O başqa söhbət. Siz, sizin videolu sonuçta yayıldı. Çünki hər iki viz, haradasın, düzdür, mənə daha çox FTP xoşuma gəldi, nəyin ki sən. Amma hər iki vizin, yəni punchları, yəni falan yayıldı, mən gördüm onu. Və həmin o 1.50 söhbətindən sonra ən çox yayılan battle sizindir. Halbuki mənə görə, ümumiyyətlə, həmin gecənin, həmin iki gecənin ən yaxşı battle J-Coin-də Neocortex-dir. 100%. O, heç. Onu qoyuram kənara. Bəs niyə tutmadı? Çünki cəmaat hələ cəmaat onu başa düşmür, başa düşmür. O pançları başa düşmür. Bu bilirsiniz, bu dünyanın ən böyük yalanı. Cəmaat ona hazır desə, pastanın tərəfləri niyə qulaq asılır onda? Çünki pasta onu gətirsə. Bu yaxşı eləyir, qulaq asılır. Bu yaxşı bir baxılmır, kütlə qoydu. Sadiq, pasta. Yox, deyən, Sadiq, pasta cəmaatı ora gətirdirdi. Yenidən trekli ilə, gəzirəm trekli ilə və filan trekləri ilə. Sonra gəldi çirkinlər. Amma Jacob deyəndə ki, sənin adın yoxdur, no name, sənin davranışın yoxdur, so lame. Yəni, bilət, lame, halbuki bu çox babat punchdır. Biznes punchdır. Yəni, bunu başa düşmək üçün gələk insan... Bayaq, mənə sual verir. Sən də başa düşmürsən, tamam, okey, başa düşdüm. Amma bu yaradıcı məsələdir. Bu... Bəs biz də oradan dəyək. Qulaq asla, bəs mən də bunu deyirəm. Siz bilirsiniz ki, Azərbaycanlı rapperlər olaraq bu kütləyə xitab eləyirsiniz. Razıyam. Tamam. Siz amma istəyirsiniz gözünüzü, siz dedim yəni də bu yanaşma bildim, olaraq bildim. Da elə aparasınız gözünüzü sizi başa düşməsindən, amma siz bomba olun. Amma o da, amma yox. Onun üçün də bir nöqtəyə gəlib çıxıla bilmir. Ay Sadiq, amma bir məsələ də var ki, yəni incəsənət, yəni mən əvvəldə demişim ki, düzdür, pul qazanmaq lazımdır, amma incəsənət tam olaraq puldan ibarət deyil. Bax, Sinaps bacardı. Art House rap var əzizim. Yox, qardaşım, qulaşma. Sinaps bacardı. Art House serial var. Yoxdur da. Bax, Sinaps bunu bacardı.
Sinaps istədiyi rapi eləyə-eləyə pul qazanmağa bacardı. Nə qədər qazanlar, az çox, okey. Heç olmasa bu olanın ucu işinə çevrildi. Və onlar istədiyi konserti verdi, heç kəsin verə bilmədiyi konserti verdi. Yəni Elektrada, Aiddən sonra da Aid və şey, Sinaps. Prosta Aidda konsert, yəni Aidin fan bazası çox böyükdür və Aid yəni Azərbaycana xas olan trekləri oxuyur həmişə. Yəni odur da bəs dəyər o deyil səncə də? Dəyər odur. Amma dəyər veriləsi də odur. Buster və Sinaps və onların komandası ayrılacaqda, yəni onlar Azərbaycanın yəni 90% düşünən insanlar üçün, yəni 90% necə düşünür, o insanlar üçün, o insanların düşüncəsini dəyişmək istəyirlər və bu onların prioritetidir. Yəni onlar bunu istəyirlər. Onlar istəyirlər ki, öz musiqisi ilə onların beyinlərini dəyişsinlər. Bəs mən də onsuz da Pərviz yenə əlaqələndirmirəm ki, burdakı məsələ bir səhvdir. Mən onu deyirəm də, yəni biri alınır, biri alınmır. Alındı niyə görə? Çünki onlar istedadlıdır. Tamam, başa düşürəm. Amma məsələ bir səhv necədir? Baxırsan mesela Pastor'ın treklərinə qulaq asanda görürsən ki, bunu Amerikan var edir, amma Azərbaycan koloritləri ilə edir. Və sənə də, mənə də, o birisinə də xoş gələn əslində oradakı bir Azərbaycan koloriti. Əlbəttə, əlbəttə. Əgər ki, sən bir işi görürsən və bu işi kütlə üçün görürsən, amma sonra da çıxıb deyirsən ki, mən elədim, kütlə mənə başa düşmədi, demək ki, sən işə başlayanda o nəyəsə səhv eləmişsin. Razıyam. Günahlandırmaq olmaz. Kütlə üçün yani. Eləməyə qalxmısansadan söhbət gedir. Amma mən niyə yox, amma əvvəl başlayanda deyirsən ki, yani, mənim kütləm aralı deyil. Nə Jayco, nə Neo, heç vaxt özü bilirsiniz də. Bu kütlə üçün də onlar rapi kayfə edirlər. Ha, o başqa sevirlər, bu ilə yaşayırlar. Jayco idi. Jayco çıxır No Lames'a deyir, Jayco bu tərzini göstərir. Jayco çox istedadlı rapperdir. Prosta o sırf Azərbaycan koloriti üçün rap eləmək istəmir ümumiyyətlə. Yəni mən belə başa düşürəm. Oğuz Elin oğludur. Hə, Oğuz Elin oğludur. Yəni ona görə deyirəm ki, amma bu deyirsən ki, kütlə bunu istəyir, bunu etməmək lazımdır. Kütlə çox şey, kütlə üzəyir istəyir. Gəlin hamısı üzəyir olaq. Kütlə istəmir. İstəyir qardaşım. Məsələ bilirsən, 150 milyon baxış kütlə bunu istəyir. Okey də, bax burada bir dənə ayılmaq lazımdır ki, bu adam əgər ki, tək Azərbaycan yox, əgər Azərbaycanın sərhədlərindən kənara çıxıb gedirsə və hansısa nə bilim özbək və yaxud da hansısa bir ölkənin vətəndaşı buna qulaq asanda burdan fərqli bir şey alırsa, demək ki, biraz çönüb bu tərəfə baxmaq lazımdır. Yox, baxmaq lazımdır. Bax, sən bir şey deyim. Yox, nə bəli. Mən bir sən qoy bir fikrimi tamamlayım nə. Bax, tam açıq danışaq da. Bəlkə gedib dirəşi baxarsan, Azərbaycandakı hər rapper kimi, Amerikada da, orada da, burada da rapper var. Amma dirəşi baxdarsan, Üzeyir kimi bir dənəsini tapmayacaqsan. Yaxşı da, Amerika. Qulaq as da, bir fikrim... Yaxşı, düz danışmırsan, ama. Bu yox, alternativi var, bura. Yaxşı da, yox, bir dənə təşkil edirəm. Bu necə bir məsələdir? Bu, demirəm, misal üçün onun mahnıları klassikadır, möhtəşəmdir, belə davam eləməlidir. Məndən çox bəlkə tənqid eləyən olmayıb. Yəni, öz işlərimdə də, fikirlərimdə çox tənqid eləmişəm bu məsələni. Amma burada bir reallıq var. Bu reallığa dönüb bir baxmaq lazımdır. Mənim dinləyici kütləm nə istəyir, mən hansı ölkədə yaşayıram, buradakı insanlar nə yaşayırlar, nə görürlər, nəyə baxırlar. Başa düşün, Azərbaycandakı insanlar öz problemləri ilə əlləşə-əlləşə, sən durub VVS-dən danışırsan, onun heç xəbəri yoxdur. Sənin üçün bombadır, sən izləyirsən, sən bunu takip edirsən. Öyrətmək lazım deyil səncə? Örgədiləsə ona qədər örgədiləsə o qədər şey var ki, nə öyrədəcəksən, hansı dəyər öyrədəcəksən. Mənim dediyim odur ki, əgər ki öz mədəniyyətini ölkə xaricinə çıxarda bilmirsənsə, bu o demək deyil ki, sən gedib başqasının mədəniyyətini mütləq gətirib öz ölkəmin içində soxmalısan. Niyə bunu eləməlirsən ki? Bu da mənim yanaşmamdır da. Eləməlisən, mən fakt gətirirəm. Buyur. Üzeyrin ən tanınmış mahnısı. Nədir o? Kəsəcəm damarlarımı, deyək. Yo, ən populyar 100. Çəkinmə yarım mənə. Yox, 200 milyon yığıb, 250 milyon. Üzərə bu Azərbaycan musiqisi ilə aidiyyəti, heç bir aidiyyəti yoxdur. Bildim. Yəni bu özbək ritmləridir. Sən desək Üzeyri heç də yoxdur. Özbəkdə hamısı Üzeyirdir. Yəni sən deyin biləsən. Türkməndə də eyni şeydir, Tacikdə də eyni şeydir. Yəni bunların abara düşmürsün. Onların ritmini istifadə eləyib Azərbaycan musiqisi təmsil etmir. Bəs mən də onu bunu deyirəm. Bunu götürürəm. Bəs mən... Yox, rəpə qayıdıram. Yeri gələndə bəyək avtotun deyirsən, Üzeyir avtotundan istifadə eləndə... Lil Orxan eləndə üç Üzeyir yox idi. Lil Orxan teklərini Naton adı ilə... Lil Orxan dəyişirdi, Primnoid Naton eləyirdi. Heç ondan xəbəri yoxdur sən. Var. Bilirəm olsun. Lil Orxan yeşdir. Lil Orxan, respekt. Bax, sən desək VVS.
Bu VVS'dan oxumadı. O VVS'dan oxumadı. Bu VVS'dan. Mən misal üçün VVS burada abstrakt bir nöqtə götürək. Bildim də, əlbəttə ki. Ya cəmiyyət onda qalsın qara, getsin mağaraya, mağarada otursun, daş dövrünə qayıtsın. Yox, yox, mən sənə bir şey deyim. Əgər nəsə öyrətməyə qalanda, bu da bir öyrəncildir, deyil mi? Bildim də, öyrətmək məsələsinə qalanda. Ən yaxşı öyrətmək məsələsində ən belə nümunəvi trekləri host işdir vaxtında, qaraqan işdir, bayd işdir. Nə, fahişləri yandırmaq? Sən ancaq onu görmüşsən, onu eşitmisən. O adamın 18 yaşında yazdığı trekdir.